Cilt 2, Səhvə 171, 27 May, 93. Məmmədov, Mahir Cavadov, 777-ci hədisdə. Qəribə buraxıcı qulağın hamısı arzu, peşəşah hərbi hissə sayılan 777-ci hədisdə əsərləri və vəzifələri tərəfindədir. Təxminən 8 May, saat 20:00 radələrində hava qaralır. Kambrik Bozov gəldi posta, dedi ki, səkilir, Şuşanı tərk edir. Türmənin ermənilər tərəfində tutulmaq barədə mən bir şey eşitməmişdim. Onun üçün iki kamazla gəlmişdim. Kamazda əsgərlər var idi. Kimilər olmasını bilmədim. Yuxarıdan posta Rüstəm adlı əsgər qalxdı rəhbərliyin əleyhinə. Onlara dedi, qayadaşı qrupdan getmək istəmirdi. Ancaq onlar da bir az sonra bizim posta gəldilər və bizdən sonra postu tərk etdilər. Bizim qrup 3 puşkanı çəkən 3 maşınlara minib gəldi başına. Türmənin yanına keçəndə atəş açıldı və mən bilmədim ki, türmə ermənilər tərəfindən tutulmuşdur ya yox. Həmin Məmmədov, Mahir Cavadoğlu sual cavabda belə deyil. Mən bunu bilirəm ki, ancaq hesab edirəm ki, biz şəhərdə posta qalsaydıq, bir sutkada şəhəri müdafiə edə bilərdik. Belə hesab edirəm ki, bizə qəsdən kömək göndərilmədilər və bu səbəbdə Şuşa qəsdən ermənilərə verilir. Həmin, deməli, cilddə, yəni cild 2, səhifə 243, 9, İyun 93-ci il. Rəsulov, Şükür, Şahbabaoğlu, Quba, Qatmışlar Şöbəli. Hamı orada oruz olub günahlandırır. Mən şəxsən, oradan axırıncı oruz olub birlikdə 8 nəfərdir. Şəxsən, oruz olub göstərişi ilə. O, hər bir tərəfi qoxlayıb gəldi və bizə Şuşada adamların olmadığını bildirdi. Bizim komandir Qurban ona biz axıra kimi qalıb burada döyüşəcəyimizi bildirdi. Lakin Oruzov bizə dedi ki, siz burada axtamaq ilə bir şey edə bilməyəcəksiniz. İstəyirsiniz, mən də qalım. Ancaq biz burada qalsaq da, qalmasaq, Şuşa gedir. Qəribədir. Nəhayət yarım saat söz söhbətdən sonra biz saat 9:00-da oradan çıxdıq və gözümüzə inanmadıq. Hələ onlar, deməli, gözünüzə inanmadı, orada. Bu, orada deyiləndə, mən ütləndirdim, bu belə çünki bu Şuşadan çıxış yolu zaxtlar deyilər, bəzilərə yazandı, orada. Orada, o qədər o qədər qüvvə vardı ki, qayıdıb oranı saxlamaq olardı. Hələ onlar ora gəlməmişdir. Şəxsən biz uşaqları dedilər ki, axı bu qüvvə ilə Şuşanı qoyub hara gedirik. Hamısının bu söz deyəndə elə bir biz nə işitirmir. Axşam saat 5-dən starta durmuşdur. Ölən sədədə eyni ifadələr təkrar olunur. Cilt 3, səhifə 125 vaxtını almamaq üçün 13.05.93-cü ildə verilən ifadə. Cabbarov qədər və Məmməd Rızaov, Maşin Əzini Daxilişlər Şöbəsi. Onun bizi dənə sual cavabda bir ifadə oxuyur. Sonra Şuşanın işğalının günahkarı yeni təyin olunmuş komandir Elbrus Orucu. Ona görə hər bir qrupun tapşırığını müəyyən etmədi. Həm də uzun zaman bizə heç kim göstəriş vermədi. Kimdir onu yazan? Cabbarov Qədəmfər Məmməd Rızaov. O vəzifəsi, ya vəzifəsi. O vaxt ki, o minicdən də şey göndərirlər işlərə, hərbi işlərə və 15 ildir, 23 ildir, bir ayda ezan edicidir, Şuşanın müdafəsi. O da olan əsgərlərdən biri. 190-da. Cid 7, səhifə 108. Əlxanov Bəhrud Qadov, Yevlaq Rahmişləşov. Döyüş zamanı Şuşa şəhərin müdafəsində heç bir ümumi komandanlıq yox. Bu zaman hamı şəhəri tərk edir. Biz də zastava vəziyyədik və orada 50 və yaxın adam var. Cilt 10,
1992. Abdullah ilə Allah verdi Mahmud doğru. Atışma təxminən sabit bir radələrinə azalmışdı. Hanım bax, ermənilər şəhərdə yox. Mən sonra baxdım ki, saat üst olardı, orada mən çoxlu əsgər gördüm. Onların yanına, getdim onların yanına. Hörmətli sədir, mən burada orada, oradan sıra sormamışım, sadəcə olaraq, elə qeyməyin işini yazmışım. Bunun bir bu Abdullah özünü həll edə bilər, bir də ondan ifadə olan müstəndik. Heç nəyə dəqiqləşdiyinizi sual verir. Biz də mən o an oxuyam, ona görə də çoxlu düşünəcək ki, mən məhdiqim yox, mən burada bu sözü dəyişməyə haqqım yoxdur. Orada papakonik olucu, Məhməd, ayrı bir zabit və qınıqlarla mədəl söhbət edir. Onun söhbəti ki, şahlar, mən indi rəhim qazirdə tanışdım. O mənə dedi ki, şəhəri saat neçəyə kimi saxlaya qoruya bilərsiniz. Mən ona dedim ki, saat 11-ə kimi qoruya bilərsiniz. Sonra əsgərlərə dedi ki, nə deyirsin? Onlardan biri dedi ki, mən 3 aylık burada 1 manat pul aldım, daha bəsdir. Ancaq sonra hamı razılaşdı ki, şəhər özəyə çıxı gözləməliyik. Sonra Qorucuq dedi ki, ermənilərin rasiyasını tutmuşam. Onlar axşam saat 8-də güclü bizimə keçirdilər. Gedin, dincəlin hanı postlara. Qadın da var, xayiş edəm. Mən suallarını verəcəm. Aman deyil, əsgərlərin döyüşə hazırlığına verdilər ki, ermənilər bizimə keçirdilər. Gedin, sözü istirahat edin. 2-3, səhifə 19, 10 may 92-ci ildə deyilədi var. Zəkiyev nazim, Rəhmət olun. Nəsimi davranışlar şöbəsinin 21-ci bölümləm. 8 may 92-ci il tarixində fikir verdim ki, Laçın yolunda çoxlu hərbi texnika var. Lakin bu texnika geri seçilirdi, yoxsa əhali müşahidə edildi, yeni bir deyə bilmərəm. Bizə geri çəkilmək əmrini qrupamızda rəhbər Asif Əliyev dedi. Ona kim əmr verdiyini deyə bilmərəm. Cilt 3, səhifə 85, 13 may 92-ci il. İsmayılov, Ağaşehir, Məhəmmədov, milli sədəkdaş. Mənim düşüncə Susanın müdafiəsinin pis təşkil edilməsi komandanlığın vahid möhkəm olmaması, ağır detkanlar olması ermənilərin Şuşanı tutmasına səbəb olur. Biz şəhərdən çıxanda ermənilər şəhərə girməmişdik. Biz şəhəri boş tutmuşuq. Cilt 3, səhifə 92. 13 may 92-ci ildə verilən ifadə. Behbudov, Allahyar Cəmalov. Ölçüsü təyinatlı polis dəstəsinin starşına. Şuşanın özündə milli ordunun, milis və könüllü müdafiə dəstələrinin həmçinin xeyri texnika, yəni toplar, kedir, beynir, beynir və qıraq qullar var. Lakin şəhərə ümumi komandanı kim olduğunu bilmir. Yoldaşlarım, başla bu qədər diqqət edin. Yoldaşlarım məni 4-cü postda yaralı aldı. Əsgər yaralı, 4-cü postda tankçıların yanına gətirdilər. Orada tankçılar 1-ci posta apardı. Döyük vaxtı bir texnikadan ödüm qurumuzunu gördü. Tankına yaralı bir postu, o bir postu, bəli yaralı bir postu, bəli yaralı bir postu. Bunlar sadəcə olaraq heç də təşkil olunmuyor. Cilt 3, səhifə 22, 13 may 92-ci il. Əliyev Tərmən Abbasqulov, Quba Daxili İşlər sahəsinin rəisi. Biz təxminən 15 nəfər olardı. Demək ki, onlar ki, kör təbii olmuşdur. Heç kim rəhbərlik etmirdi. Mən Kabe silahında yeganə qalan kimlərini özüm üçün saxlardım ki, yox düşməyin. Bir müddət keçəndən sonra mənim yoldaşlarımla sanatoriyaya qayıtdım və ki, öz biz işlərimizi köməyə çağırdım. Şuşanın ermənilər tərəfindən tutulmasına səbəb vahid tamamlanmanın olmaması oldu. Tartılıqlar çoxdur. Döyüşlər sərxoş vəziyyətdə olurdu. Təqsirkar Şuşanın müdafiəsinin təşkilatçılarıdır. Şuşa müdafiəsində demək olar ki, rəhbərlik edən gözə görsənmir. Uşaqlar deyirlər ki,
gecə olan kimi rəhbərlik qarşısına getdi. Bir dənəsində ihtiyar edəcəm. Ondan sonra çoxdan adamıdır. Görürəm ki, sizin də səhvlarınızdır. Yox, ondan demiş yox. Yəni, siz o qadrərlə bizə o şıqa şıqa olunmamışan qarada, o döyüşlər ərəsində olan belə bir şəhərəm edin. O ifadələrin bir neçəsində kifayət ki, biz onu təsəvvür edirik. Şimdi, yəni, bunun nəlaqələndirəsini gəlməyin, qallar verirsiniz mələrlərlə. Ona oxuyun, sualları da verirsiniz. Yaxşı, ilə kitab bunu oxuyun. Oxuyun. İyisinizdə oxuyun. Əgər burada əlavə məlumat varsa oxuyun. Var, bəli. Çünki onların bəziləri təkrar, bəli. Təkrar olan çox oxumur. Hörmətli sədir, bəxəm ki, analog olanları oxusam, səhərə şiddetlər var. Bəxəm ki, burada qeyd eləmişəm, amma onların heç birini yəni, təşkilat-təşkilat oxumuram, sarıqda üstəş gibi. Yəni, mən qaya başa düşdüm, səhmatik qurqlardır ki, vayət tamamlanır ki, oydu, idarə olunmurdu, öz başlama verir və ilaqlərə. Çin, 100, səhifə, 112. Evet. 13, mayıq 95-də və siz bir şey verin tarixlərə. Evet. Həmin dövrdə orada bu işatda əsgərlərin hamısı ziyarədə həmin dövrdə ifadə verir. Evet. Yəni, aydın məsələdir bunların hamısı. Neysə, Mustafa Ayıq, Oqday Seyfəddin oldu. Quba Daxil İşlər Şöbəsinin rabitəsindir, inspektor. 7-8 mayıq gecə saat təxminən 2 saatlərində qaldırılmış sanatoriya qrad qurğularında da toplardan çoxlu atəşə məruz qaldı. Həmin atışma gündüzü saat 13-14-də kimi davam edir. Həmin var, sanatoriyanın binasına vətəndaşlar gələrək sizləmiyyət olunurlar. Biz Şuşa Daxil İşlər Şöbəsindən silah istəyir. Şöbəniz daşınası adını bilmirəm. Dedi ki, heç bir şey olmayacaq. Daha silah və patron yox. Göstərilən 5 avtomatdan başqa əlavə patron və avtomatlar verilməmişdir. Biz Şuşa şəhərindən olarkən, bizə Şuşa rəhbərləri və komandorumuzda tərəfindən heç bir göstəriş verilməmişdir. Və rəhbərlikdən heç bir nəfəri görməmişdir. Və s. Mən indi sadəcə olaraq Məlum bəzi məqamlarımız təsir edir ki, həmin sənətdə mənim verdiyi ifadə döyüşləri, həmin dövrdə Şuşa döyüşündə iştirak edilmiş adamların ifadəsidir. Və ondan sonra sizə məlum olan kimi ki, komanda bir qadını, komanda bir qadını olaraq təqdim edəmək gəlmişdir və ona kömək edəmək. Şəhərin müdafəsinin məhkəmlənməsi, nizam-intizamın qayıdasına salınmaq istiqamətində komandirlərə konkret hansı əmr, tələblər və göstərişlər verilir. Belə bir məsələ göstərir, belə konkret yardım olur. Çünki əmr, nail şahidin olur, Fəxrəddin Səfərov olur, Elçin Məmməli olur və ilə orada şəhərlərə konkret mövqeyin müəyyənləşdirilməsi, müdafə mövqeyin müəyyənləşdirilməsi və ilə konkret əmr, səhərlər başa düşdür. O müdafiə planı çərçivəsində deyirəm ki, o yığışmışlar o izlata, dedi ki, sən bax, bu zonaya cavab verirsən, bu zonaya cavab verirsən, sənin də buradan bu tərəfə sənindir, buradan bu tərəfə sənindir, sən cavab verirsən. O özü ilə hərbi tapşırır. O özü ilə hərbi tapşırır. Üçüncü üçün, hərbi nizam mahiyyətində, əgər döyüş, hətta döyüş ərəfəsində komandir verdiyi əmri yardımı ifadə edə bilmirsə, imkan yoxdur. Döyüş səncəyindən sonra o həm dəftərdə qeydlərinin əmir şəhsində salıb təqdir edir. İndi, bəli, mən sizi başa düşdüm. Amma bunlar günləri mən cinayət işində bir dənə əmir başlarım ki, ya istəyər eləşirmələr olur, ya da istəyərsə birini sorur, iddiam edirlər ki, bu da əmrə qulaq atdır ki, onun yoxda əmrə qulaq edir ki, rəhmətli toplu oğulda qulaq atdır ki, Fəxrəddin Səfərov qulaq atdır ki, hamı əmir? Yaxşı, ola bilərdə üçün dövdə şifahı olur. Bir dənə yazıq kimi ortaya qoydurlar. Həmin o xəritədə olan həmi briqada komandirinin qərarı xəritədə icra olunur. Onunla orada olan, yazılan, cızılan onların döyüş tapşırıqları hamısı orada ifadə olunur. Onlar hamısı onunla tanış olurlar. Amma bak, bircə yadıma sala bilmirəm. Orada onlar qol çəkirlər, həmin xəritədə yer olur.
Bak onu ben de diye bilmem. Çok ama bol seçmeliydiler. Ben size razıyım. Çok. Hem de sana özde mehberim. O tercih olmalı bir yer geçti nadiriye. Ahire. Emeliyat ilerledi başka bir yer. Hem de istidrak var. O kayıtta sana çizim ve karşılıklar istiyorsun. İş materyallarındadır. Ben daha baktığından iş materyallarının içerisinde. Erkan Ali, ben istihbarat materyallarını siz şimdi okuyorsunuz. Ben çoktan dördüncü yılın Fevral ayından geçecek, Mart ayından okuluna baktım. Ben istihbarat materyallarında bir tane belge gördüm. Ben size tam mesleğim. Yok, şimdi her gün ne var olabilir. Siz ben dedim, tapım bile yok. O materyallar yine istihbaratlardır. Biz onu istihbarattan elde edip mehkeme tercih edilmişim. Yani ne kadar ki bu işin karşı kaydır, alada istintaka, istintaka istintak edilir. O haritalar yanlaşma ihtiyacından bağlı. İstintakın icraatındadır. Biz onu alıp tercih edilmişim mehkemeye. Siz de bilirsiniz ki iş materyallarını getir. Yani demek istemiyorum ki o Fırat Kirp burada olmalı. Materyallara alaka olmuşsunuz. Ekspresi de keşfedilendi mehkeme her bir tarafı ekspresi. Bunların ellerinde olur, cinayet üstünde olur. İş emaresini daha gayet buluşuyor. O istintak materyallarının tercihinde istintaklı icraatında olur. Şimdi ben bir ittiham olunan şahsım, eksenli ben şahsım. Ben hemen senetlerle tanış olmalıyım, olmalıyım. Hemen senetler bir materyallar daha iyi icraatında. Bunlar karşı gözden çok düz, hindi dizili istintak gelir, bir başkası. Ben. Hemen dövrede hansı cinayet için, hansı cildinde o senetler olur. O cildin içerisine tişilmiyor, değil mi? Mehli senetli o. Hayete, o hayete, kulak aslında. Şimdi kasetler var da yüzden aldı. O benim cinayetin içerisine tükenmedi. Diyor 59 yıl cinayetçi, yüzde hep kayıt kayıt. Ben kayış diyelim, kaset de lazım olsa düşünüp ailede bir kaplaşımı yaradığım için cinayet içinde ne kadar mehberler? Emin dedi bu hayete. Mehbi senet mehbi değil. O mehbi bunlar, cinayetçi materyallerine yarar oldu. Bilgiler var ya, mehbi. Tam mehdi. Yani siz bilmiyorsunuz sesinden müdafaçı tesliğinde. Onlar mektubla cinayet işin materyallerine alakalı olmuyor. 59 cinayet işi, 100 kaset, 5 harita, 10 jurnal. Bak bu böyle olur bunun kaydası. Mağdur sapanlıyor. Üstün kadar. Üstün kadar. Bu yüzden altın mertemede duvar. Bundan dağılmış. Ben mağdur, mutfaçı görüp, rehberi bekliyim. Ben onlarla tanış olmalıydım. Tanış olmamış. Olmuyordu, böyle şey olmuyordu cinayet. Şey. Benim maradım ne işi? Ölüm dediğiniz vakit işle onlara kadar aşağı yukarı. Mercemeden sonra da olur. Değil, mercemeden sonra. Yani kaderin hükümünden sonra. Tümelinde, tümle bilenler sonra. Ben itelaya çatıp koydum işte. Çok zor olur, ne kadar zahit olur. Lazım değil, ne danışmam lazım değil. Saçımı sağma lazım değil. Ben öyle demirem. Ben öyle demirem. Eğer siz düz başa düşmediyse kulak asın görün ben ne diyorum. Ben başa çıkmaya kadar işliyorsa düz başa düşüremezsiniz. Sadece olarak sizin iddiam terapiyeniz. Çubuk dağının kozunluğuna siz belli bedelini donca siz haktan basit başa başın. Ben de haklıdan bulundum. Ben konkret size sual veririm. Ben Mehdi benim iddiamcım. Ben diyabı küllü almışam. Ben her senetlerle cinayet işinin tanış olmalıydı mı olmalıydı? Ben de dedim size. Ben de siz kısmınızda ne var? Siz mahkemede iştirak etmemişsiniz. Hemen kayıtlara cinayet işin materyallarının içerisinde o mahkeme iclasında araştırılır. Siz mahkemede olmamışsınız sadece olarak. Ondan sonra bu işin ciyası kaydık alabe istintaklar laşin etik olur. Bu 59 tonluk cinayet işi olup istintaklı icraatında kayıtlarla beraber mehkeme işe bakanda, yani affediyse belki olmuş bu işe başlayanda cinayet işinin materyalları 59 cihir ve kasetler mehkeme kaydım olur. Dediniz bəs xəritə, həmin xəritəni biz soruqda edib istintaqdan alıb yenə hakimə təqdim eləmişim. Və bu xəritə budur. Birinci mərtəbədə bu xəritə orada olur, məhkəmə zasında olurdu. Hörmətli, mənim ittihamçım, mən indi sizə sual verirəm. Mən məhkəməyə çıxana qədər cinayət işin materialları ilə tanış olanda həmin xəritə ilə tanış olmalıyım, olmalı deyilir. Olmuş ki, olmalısın, mən bunu bilmirəm. Mən deyirəm. O cinayet işin materyallarına əlavə olunur. Ben de bilirim ki, benim o dövrümdə hindi işinden gözüm çok yaxşı görürdü. Ve hemen cinayet işin cildini yok, berek berek beregləmişim. Ben orada xəritə görmüyorum. Siz kasetlere bakmıştınız. Neye? Kasetlere. Yok, kulağı aslında. Cinayet işin beregləndi 52 cildi o vaxtı. Orada kaset görmüştünüz. Şimdi siz bana deyin görün, hemen yerde kasetin
Əşra-i Dəliyə kimi cinayət işinə daxil olmaq. Bəli, bəli, məhkəmədədir. Hava, harada? Üç məhkəməyə gələndə, istintaqdan məhkəməyə gələndə. Onun içərisində olur. Məndən ötürü, orada xəritədən söhbət gedir. Olmayın. Xəritədə mən baxmalıyım ki, həmin mövqeyə şimdi. Yox, baxmışsın, baxmamışsın, onu deyəm belə. Olmayın, mən də deyirəm, olursa, xahiş edəm, hansı cilt olursa onu deyim. Yenə başa düşürəm. Yəni, mən başa düşürəm, ey. Məhbir edəm. O cilt olur. Ay, qardaş, baxış deyil, bu məhbir edə, deyil mi? Bu məhbir də bir papriyə qoyulur, o da bir məhbir girib qoyulur. O olur məhkəmədə. Niyə ikisində mə gəlmədi ki? Mən istintaqda da olurdu, hə? İstintaq göndərim məhkəməyə. Olar əsli, mən istintaqda tanış olma müddətində... Onu mən bilmirəm, mən siz tanış edəməm. Və mən bilmədiyim üçün mən deyim, bizim mübahisə edir. Mən də deyirəm ki, mən istintaqda müddətində tanış olanda və məhkəmə prosesində 45 günü gedəndə bircə gün xəritə gəlib, orada cinayət işində olan yox. Bu xəritə gəlib, Arif Paşa çıxıb, orada bəzi məqamları... Siz onu deyirsiniz? Həmin, bax, söhbət gedir ki, o xəritədə, bu xəritə olmayıb. Mən də deyirəm, varsa, bir gün gətirin. Çünki bu çox vacib sənəddir. Orada bunun da, mənim də və kimin fərində səsli kəsib oturmaq olar. Arif Paşa çıxıb, Artilleriya başlamışdım. Bəli. Mən artilleriya bəli.
Azeriya ardəşi başlığında sizin məlumatınıza görə o Şuşada olan hərbi komandörlərin hər kəsin öz müdafiə mövqeyində hər hansı tapşırıq əlavə edilmi? Xeyr, verilmə, xeyr. Mən xahiş edirəm, bu kart da buradadır, Şuşanın kartı. Ardadır, qarşı. Yox, qarşı, nə bu, bir dəqiq. Sadəcə olaraq, kartalar əlim verilmə, ona görə ki, bunlar çox dəqiq hər mövqeyi, yəni fırlıq cırılır, cümlə hər şey verilib, rəngimlə olur bu kartı. Amma məsələn, şübhəm, mən bu kartanı qəbul edə bilmərəm və siz yəqin ki, baxıb verməmsiniz. Bir oxuyuram. Zaman problem, Zulakiro olanla işləyən o boş komandörü ortaya qoydu. Bu, İspanlı ilə İspanlı yəvrən bu təriqdə tərkib olmuş. 4 noyabr 92-ci ildə. 4 noyabr 92-ci ildə tərkib olmuş təriqəni Şuşanın işğalı ilə əlavə edən olar, hansı ki, mayın ayında gelirdi, onun bu işlə, bəli, belə kartaların hamısı, hörmətli sədir, hörmətli hakimlər, ax şəkildə, yəni, sonradan ki, o döyüş bölümü ilə götürmüşdür, nə qədər sizə söz var və bunu da hər bir tərbisi, ixtiyar o ixtiyar vaxtı ilə, qabanı qoyub, istədiyi mövqeyi göstərə bilər, burada sistem adına olur, burada dot olur, burada düzat olur, bunu göstərə bilər və düşman mövqeyindədir. Yəni, bu sadəcə olaraq bax, bu göstərir ki, bu tərtibat, kartanın tərtibatı bugün bizim danışacağımız və bundan sonra danışacağımız Şuşanın müdafiəsi məsələsinə aidiyyət yox, ondan var da. Məhəl, onda bu aydınlıq gəlir ki, aydınlıq gətirir o məsələyə, onlar burada bir çaşqınlıq yaranmasın ki, güya Rəhəm Qaziyev deyilir ki, o, bura hardansa əlaqə olmuyor. Bu üçün hər işində Nail Kazımovdan təhsilləndə, məsələn, Nail Kazımovdan baxımda təhsil. Və orada Nail də, Nailin ilhamında Şuşa vəqasından başqa Rəhəm Qaziyev. Ağdamında işğal etdiyi olub, öyle deyil mi? O da olub 93-cü ildə. Yəni, o, onlar bizim sizə aid deyil, Nail Kazımov ilhamına aid olub, bu üçün hər işin əlaqə olmuyor. Burada mən əvvəla Əlxan Əlim, mən dediyimi boşa düşürəm. Mən də boşa düşürəm. Yəni, burada söhbət hətta hörmətli sədri, hörmətli qaliyyəli dəfələrlə qeyd edirlər ki, hətta Laçının məsələsi burada istifadə yəni. Xeyr, xeyr. Xeyr, orada belədirlər, onun ilişkəsini Arif Paşa Vadisə qayrıq. Başa düşürəm. Yəni, bu qardaşı tərk olunma tarixi var. Yəni, onun şahı hər bir olunan müddətdə artıq 4 ay əvvəl, 5 ay əvvəl işğal olunmuş, sizə adiyyəti yoxdur. Yoxdur. Amma cizlər üçün adiyyəti var. Sonra burada dedilər ki, Şuşanın kartası. Hələ ki, bu burada Şuşanın kartası görür. İndi hərbiçi deyil, mən hərbiçi olmamışam da, amma Ərfan Əliyev özü təsdiqlədi ki, məlum üzrə hərbiçi də yaxşıdır. Keçə bundan əvvəlki düşük müdafiə edir. Onun görə də burada ki, mən bəzi məqamları göstərmək istəyirəm. Bəli. Ki, sadəcə olaraq bu məsələni bu da həm yox. Və bu kartada, bu kartada Şuşada olan mövqeyləri ki, burada yanında da oruc yox dedi ki, mən koordinat verdim ki, metalyotlar qursun. Bu kartıyla həm şəhərin hansı nöqtəsində deyil, koordinatları verir olar mı? Bəli. Hə? Bəli. Gəlin, baxın, görək burada. Məsələn, Şuşanın üzrək deyiləm. Gəlin, mənim. Görürüz mü, gəlin, aşağı. Bakarızlar, gəlin. O, siz mənim tutmadım bir şey. Mən deyiləm ki, Şuşa hardalı o koordinatı var. Amma Şuşanın tərs edir, burada hardalı koordinatı var. Yox. Söhbətən ondan deyiləm. Yox, ne olur. Mən, başa Şuşanın koordinatlar ne demək? İndi siz mənə deyin, 2 mm oyna boyanda neçə kilometr oyana boyanda? Bu da bildiyim də. 2 mm 100 mm. 2 mm 100 mm. 500 mm.
50 metrede 1 milimetre 50 metrede. Başka 100 metre 100 metre. 100 metrede dövüşçüden karşı karşıya dövüşçüden elazığa 100 metrede bizimki yanım 10 kişi sehtu alabilir bilmem. Elbette olmaz. Sonra sözü de ondan gelin. Ama bir de var şey bizde. Şehrin sevka. Meclis'te sunumda ne yakışık değil. Elbette. Ben o kardinatlar da ona göre ve ben başka çıkıp dövüşlerde veya da böyle bölge dövüşlerinde olabilir. Ama burada şey, üzüze dayanıp vermeniyle ve özde şey, Amerika çıkıp dövüşler gösterdi şey, Afganistan'da... O ayrı şey, yoksa da boş ver hocam. O 2 metre, 1 metre. Fakat onların imkanlarını, bizim imkanlarını müzakir edemeyen de onlar gelir. Çok tersizler olsun ki, hani dövründe, istintak dövründe ve mehkemenin çektiği dövründe bu betarafçıların hamısı sağ ola ola birinden ifade alamıyor. İndi o rehmetli olan, o rehmete gelir. Yani dövüşte evet. Rehmete gelir. İndi sadece bir sene bulmalı mecbur. Ben onu demek istiyorum. Yani şaşı bir yerde, şaşı bir yerde. Bu, bak bu kartlarına onun değişik kartlarına vermek olmaz. Konkret bizim arkadaşı, onlar değişik ödüsü bilirsiniz ki Nus idare olmayan raşetalardı. Yani orada böyle onun özünü ateş açan da burada ilgiler olur. Sizin başka başka harita yok idi, o da merhem edin. Bəs Rus Ocağın haritası yok idi. Olmalı mı? Olmalı mı? Olmalı mı? Olmalı mı? Yani Allah'a bir yanlış bir yer var. Bakın ona da. Orada 5-6 harita var. Onunla kadar bağlı harita. Emeller Şöbəsinin reisi tanıyorum ben de. Ondan başka Rus'un haritası var. Elbette harika olsun. Belki orada döndü. Bakın, bakın, bakın. Emellerine bakmadım. O kim idi? Ona bakacağız. Hele kim? Ben de yoktum. O kim idi? O nedir? Üzerinde. Ameliyat idaresinde Bahadırhan'ı onun hesabında dövüş erazi komandiri Rabotski'de işçi kartasını yapar. Tövbe de onlar burada işçi kartı görüyor. Bu benim ameliyat idaresinde hazırlanmış kartlarım da bunlar çok yakışık. Onu da ben hizmet O yerine hazırlanıyor. Ameliyat idaresi hazırlanıyor. Yerine hazırlanıyor. Bana bu kadar. O kadar. Benim kadar. Çok rahat. Şimdi kartlarda şöyle bir şeyler var. Ben hele bu kartı esasında ben de ufak da vermek istedim ki siz şişada olsun. Evet. Şişanı çok yakışık görüyorsunuz. Şişa bile böyle şehirde de çok güzel bir şey. Şöyle Şişa'ya düşman tehnikası gidişi için üç yol var. İşte bana şey Şişa, Taşaltı Şişa, bir de Nevler Şişa. Stepanakert Şişa yolu. Bir de çobanlar tarafından gelenler. Evet, çobanlar tarafından gelir ama o yollar birleşik. Şuradan aşağıda birleşir. Ama Şan'a yakın dört var. Şan yakınlığında birleşir ama tehnikanın şu girme imkanlarına mı diyeyim? Evet. Şimdi götürek bir işte bana çek şu şey oldu. İşte bana çek şu şey oldu. Düşman tehnikasının giriş tehlikesini temizlemekten ileri. O fırlamalar çıkıyor. Bunların bizi de patlatmanın bu mesele hel oldu. Belki ben zevk değilim. Yani yolun hel olur demeyi olmaz. Patlatma olur ama çoğu zaten ödülmez onlarda. Bir sürü ya. Akıllı, ben söhbet şeyde hiç bir bak sakin megandı. Yolda tehniki engeller var. Evet. Mekanik çoğu konuşacak, çok kokuz yüzeceksin, bırak da yüzeceksin. Engeller aradığınızda engeller aradan çıkartma olur, ödülmez olur. Yani ama bir de bak, real dövüş şehrin gibi, konkret bir faktör, hele haklarda olmayayım, vaziyet ağır. Ve bütün ifadelerle verilişi size bana şey atışa yolunda, Albay düşman tehnikasını vurur. Evet. Öyle değil mi? Evet. Yani şu an Albay orada elin tehnika belsizliği kanka vurur. Belsizliği beyin vurur. Ama her halde işte bana şey şey oldu istikamette de eni 6 metre. Bu tehnikalı yolun ortası ile gel. Aydın mesela şurada ne kayı yok ne de sağ sol diyor. Orada yolun ortasında tehnika vurandan sonra o yolun, o onun solundan sağından ne hatta beni geçirse bilmez. Koyak demiş bir meydana. Şimdi ben ne her oldu ki Ermeni o kadar rahatlık elde edildi ki. Hemen vurulmuş tehnikanı oradan götürüp, ne bu? Benim ise 25 oldu. Tam ise 45-46 oldu. T-70 için. Götürüp ondan sonra kaderden üzüm versin. Bayağı 11 ton. Böyle. Bayağı 11 ton. Evet. Tan markasına bakarak 36 tondan 43 tona gider. Çok fazla. Ne razı edin. Her halde. Bunu adet dağıtmaşından tehlikeli nazar olan şeraitler.
Götürmək mümkündür. Niyə? Bəs müharibə haqqı iki dünyalarımızı necə götürürsünüzlər? Nəyə texniki təminat, necə təmin edir? Üzr istəyirəm, mən kənə düşünürlər başa düşdüm. Mən bilirəm ona biz ki, qaynaq eləmişik. Əgər olunursa, hər bir dövlət aktiv atəş altında saxlanmalı üçün düşmən onunla istifadə edəmədir. Siz çox gözəl kəsə dəfə edirsiniz. Olan atəş vasitələrindən də danışdınız. Toplardan da danışdınız. Tanklardan da danışdınız. Hansı vasitələrlə həmin bu yolu elə kapur altında saxlamaq istəyirsiniz? Yolu gündür. Mən sizin sualınızı anlayabilirim. Yani burada bir taktik edersiniz. Yok. Müsaade deyin. Söhbet evvela el boş olmuyor. Söhbet silah da olurdu. Tankı da olurdu. Az da olurdu. Topu da olurdu. Zinek, zenit kırmızıları. Strela iki olurdu. Bütün su olurdu. Bravo. Kırahta, hiç bir kırahtan ateş açtı. Hay yok olurdu. Burada da çeşen defa. Oruz yok çok rahat olmanın için. İki dənə qırada vardılar və onu da qalqalar yenə iqtihamı mənə olduğu üçün rəhəm qalacaq. Sən niyə qoymuşsan şurada döyüşçü deyək edib qıraqlar çıxsın? Söhbət heç kim məsuliyyət daşımır, canı görürsün. Söhbət ondadır ki, kim ki, əgər mənə diyabıların qışı kəsilirdisə, həmin mənim əmrim olmadan ərazini qoyub gedən komandiyi gərək qəsdək çözüyündə doğranıymış, mənə də küllə verir. Amma mənim əmrim olmadan ərazini qoyub gedən komandir burada gəlir, mənə rişkəndilə, mən deyəm orada 30 mm-lik zeyn kuşka var, deyə var deyil. Ay, belə də Allahsızlıq, belə də arxeyinçilik olar. Ona görə ki, o arxeyinçilisi deyir ki, onu orada götürə bilər. Mən əlbəttə ki, əmrəmləm ki, götürə bilər. Mən deyirəm ki, onu orada nə qədər arxeyinçilik götürürlər. Axı, onu gəlib ora qoşan adamdır. Bizim orada təkə bildiğimiz de olur, erbekalarımız da olur, zeli bildiğimiz de olur. Şimdi bazıların şahidi hatırladı. Bu adam gelecek diye ben rica ediyorum adını çekmirem. Ama o da şey konkret. Çünkü bir abartı o işte meşhur adamlardan biri oldu. Batalyon amir, komando böyle, teritori, Safarova, Tartari, Tartari, Tartari. Tekin noktasında yazdı, istri tanrı. Sen tesin dua. Tek BMW adı. Çiçir BMW dua. Bekleyin dua. BMW dua. İyi eşi yok. Atlama bildiğiniz yok. Siz gidiniz için bayağı iyi değil. Robin adlama BMW dua. Böyle iş bravo sırada yani. Bayağı bir bakım. Kınım imelis istatistik dışının adı için. Biz artilleri bulu. Bak ustanımız BMW dua sırada. Grafik. Şişt. Штук, 100 миллиметровый градатор пушек и два 100 миллиметровых пушка военного образца. Артиллерия была исправна. Боеприпасы к ним имелось в избыточном количестве. Также в избыточном количестве и боеприпасы к стрелковому автоматическому оружию имели также 120 исправных 82 миллиметровых минометов. 6-7 штук 24-миллиметровые зенитные пушки, зенитные пулеметы, 1-30-миллиметровый автоматический зенитный пушка, 6 автоматических гранатометов АГС-17, 5 установок «Алазан», 30 комплексов радиоактивных зенитных ракетных установок «Стрела», 3 реактивные стационарные зенитные установки «Игла», около 50 русских противотанковых гранатовых ТТ-7, ко всем перечисленным видам вооружения также имелось достаточное количество боеприпасов. Хочу добавить, что есть еще один танк Т-50, входящий в общую численность боевой техники гарнизона, находит село Тетошалар. Бу, Крыш эразында, узун күндә, хәрби бәлгедә эшләнеш араның туалетында. Mənim ifadəm deyil. Və buna oxşar ifadələr burada çox. Mən 50-sini gətirəcəm. Sadəcə olaraq seçən dəfə müəyyən bir şəkildə dedim. Söhbət burada gedir ki, döyüş başlayan an, bəli, döyüşü bilavasitə rəhbər edən komanda hara məsbahat verir, hara qarşı ora gedir. Amma döyüş mərkəzdə idarə olunmalıdır ya yox? Əlbəttə olunmalıdır. Bax, bir nədə döyüşçü ifadəsində burada mən hesablamışam 75 hələ mən deyilədiyim
75 nəfər, onların içində əsasən ifadələri verən 777-ci hərbi hissənin əsgərləri öldürürsünüzsə, az çox bizim hərbçi gələn hərbi hissəmiz 177-77 könüllü döyüşçülər və eyni zamanda hər dövrdə 450 nəfərə qədər müxtəlif milis idarələrinin mələk, Qubadan, Dəvəsindən, Yevlaqdan, Göyçaydan gələn ezam olmuş milis işlər heç birinə döyüş başlığı verilmiş. Nəinki döyüş başlığı verilmiş. Ona cəlb müraciət etmişdə silah verilmişdə silah da burada gelir. Bax, mənim sürətim burada bundan gelir. Bəli, bax bir araşı, nə qədər mənə qarşı qərəzli bölgədə durdular, amma heç bir hələ ki, vicdanlı sahib deməyib ki, Rəhim Qazəfəndə vermişdi şu an tərk. Mən sizə qarşı qərəzli bölgəyi tutmamışam. Ay, o sözü girmək tədirməmişəm, deməmişəm ki, əmr verib Rəhəm Qazıyev heç bir şey demirəm, deyək, qulaq asın, mənim fikrimin mahiyyəti üzrədir, siz mən burada heç bir konkret iddiam verir və ona da çünki özü bütün iddiamlar mənə verir. Mən onu sizə heç kimə, yəni deyirəm ki, mən ərazinin təşkilini haqqında əmr verməmişəm. 9 ildir gecə gündüz qışqırırdılar ki, Rəhəm Qazıyev əmr verib Şuşa, işte bana şəkil olunur, minalarından da, televizorlar da əmir verib təhqiqan çıxarılmasını, əmir verib üstadın boşaldılmasını. Bunların heç bir hətta elbiz orucu bunlarla konkret bir cavabla belə yox. İndi mən sizdən sual edəyəm ki, keçən dəfədə xatırlar bu ifadəmdə, döyüşün əşkərlər mövqədə sağ gündüz 1-3 arası döyüş sən kim? Siz də şəhət edirsiniz, bunu hamı da deyir ki, sən kim işdir? Gəlir ki, çıxmaq lazım. Döyüşü deyim, mən çıxmam. Və işdən, döyüşdən çıxmaq məsələsi şuadan çıxır. Xeyr, belə məsələ olur. İndi üzrə istəyirəm, siz bütün müddətdə oruc yoluna bir yerdə gəlirsiniz şuada. Demək olar ki. Demək olar. İndi inşallah həmin adamların konfliktlərdən aldığını verəm, ona görə ki, yəqin ki, hörmətlisələr bizim verdiyimiz siyahıya qədər, özə ki, danışlandır siyasında məsələ. Gələndən sonra mən onları ancaq açıqlaya bilərəm. Gəlib və deyir ki, çıxırıq. Bəzi 1 saat 3-də, müəyyən mövqelərdə, bəzi 1 saat 5-də, bəzi 1 saat 7-də, axşam. Ki çıxırım və mən ermənilərin rasiyasında tutmuşam ki, bunu komandir briqada tutmuşam. Saat 8-də şüphəyə düşür hücum olar. Siz bilin, bir hərici ki, bu informasiya əvvəla düşmən tərəfindən verilən təxribatı var. Arzuluşu informasiya. Ona bilər. Elə deyil mi? Bunu komandir brigada dönüşən əsgərlərin içində yaymalıdır, yaymalıdır. Yox. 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 Çox sağ olun. Söhbət də bundan gedir. Hələ döyüş isən ki, bəli, döyüşün ilk anında çox təbii və həm də nəzərə alsaq ki, orada böyük əksəriyyəti könüllülər idi, pərakəndə idi ola bilər, vahimə yaradı. Həmin o döyüşün səngiyyən anında komandirin əsas həm peşəkar, həm nizamnamiyyət qarşı. Borcudur ki, onlar qurublaşdırsın, işte, yıqan ünlüyü qrupirovla, onların mövqeyini təzərdən müəyyən eləsin və təzərdən döyüşü idarə eləmək üçün bir məşəzi iştahdır. Mütləq. Bax, bunların heç biri yox. Bütün ifadələrdə bunu deyir ki, biz idarə olunmur. Mən də sizə ifadə oxuyam ki, həm də İddiamlar məhkəmələri, iddiamlar da yazdı ki, Şuşanı müdafiə etmək üçün həmin dövrdə Şuşa rayonunda şifayət qədər silah, tüzak, neşir, qör və canlı qurum olur. Bunları ulaşdırır. Komandirin qüdrəti ondadır ki, o arxasında döyüşə aparacaq. Qorxanlar əlavə gəlir. Ama bunlar gəlir. Siz Şuşanı qoyub Şuşanda həmin dövrdə. Özür də qeydilədi ki, orucağın əmri yox. Şuşada döyüş, Şuşa döyüşü gedirdi. Yox. Yox. Hətta Şuşanı boş buraya çıxır. Bu məni, mən silahlı coğrafçısından xayiş edirəm ki, o məqamları sizə yazın. İki bizim beyin 21-imiz oldu. Həmin dövrdə, yəni 40 üstü oldu. Qarada başa çıxıram, belə bir şey. Yox, niyə? Yox, mən hörmətli kollega, yani bəzi izahlamanı sizə görə eləmədim. Xayiş edirəm ki, çünki o vaxt bizə bizim o işimiz indiki Səttər xanıza oldu da, ona o bir güləli, amma kriseli zadı olmayan qıraq hazır deyirlər. Yəni, mən bunu demək istəyirəm. Onların heç bir işləmir. Və onların döyüş mövqeyindən qaçırılması müdafiə nazirinin konkret səlahiyyətindədir. Kim onları öldürmək üçün başlayır? Komandir.
toplu komandiri birinci növbədə. Siz mənə sadəcə olaraq bir sual cavab verin, çünki orada olmuş adam o fizikçi iştirakla əlində silah. Həmin dövrdə Şuşanın digər rəhbərləri, axı bu bizdə müharibə tarixində olmuş yox, hər hansı bu fərarilərin qarşılanmaqdan ötürü, cəmaati cəlb eləməkdən ötürü, hər hansı bir tədris görürsə, mən sizə bir detal deyim ki, orada da var. Siz bilən Şuşa şəhərindəki şəhərdə vəziyyətin son dərəcə gəlinin məqamında yaralını ərazidən döyən, döyüş mövqeyinlə tankın üstündə boru çıxartmaq nə dərəcədə bu? Düzgündür. Bax, indi mən sadəcə olaraq axı bu suallarının birini sizə vermək istəyirəm ki, siz mənə deyəsiniz, Şuşanın bir boru çıxır, hədərdən qayrıcı Şuşanı müdafiə edəməyən, nə qədər bu həqiqətə, bu ümumiyyət arla baxan hərbisi kimi siz qarşınıza cavab ağlıma girin. Bəli, ağlıma baxın. Mən, hörmətli sənə, inan Allah'a ki, heç nə haqqında düşünmürəm, nə azadlıq haqqında, nə heç nə haqqında, gecə üçün düşünürəm. Nə fərq, şurada bəli, deyirlər ki, müdafiə mövqeyi ilə yaranır. Çox təxsirov, rediyyətli kartı olsa, daha nə məsələ ki, o müddətdə onun yaranmaması məsələsini qoyulur bir adam. Şuşanın girişinin birinci, minanın kifayət edər, yoxdursa, indi hörmətli hərbçi buradadır. O Şuşanın yolları, kolabaları, mən sizi gelib-sizi getmək, mən çox yerə iki tərəfdən dərəm. Və o yolun da yağışdan tutub dağılmaması üçün bu inşaat yol ki, prinsipləri var da, birenlər yolunda. Yəni ki, o su süzülsün, o çay daşının və ətrafından divarlar dikilir. Oradan da 50 lülələr yolunda ki, o qurumdan süzülən suda həmin o lülələrdən axır, dəriyə getsin, yolun uçmasını qarşısına alır. Kamilətimiz bir dənə beyin girindinin mərkəzini oraya qoyub, zaten o partladırsa qoyub, sən daha keçmək mümkündür. Bundan eləməkdən ötürü, gəlsin, hangi məndən zəhləsi gedən hərbiçi vicdanı ilə sizi görür, nə qədər baxmaq. Gecə saat 2-nin yarısında hücum başladı. Səhər saat 7-də kimi elçinin öz dili ilə, öz əli ilə bilib yazdı ki, ya Ahseyni Aslanı. Özü də içindən tapşırıq alınmışdı. Mən işə deyəməyəm. Ama bunları eləməkdən ötürü, yəni Şuşaya real texnika hücumunun qarşısını alıb, ondan sonra Şuşanın pehotada, yəni piyadalar hücumunu qorumaq asandı, yoxsa Şuşanın irəlidə texnika gəlir, arxasında da pehotada. Hansı asandı? Əlbəttə piyada. Piyada. Və bunların heç bir də görünmür. Daşı aldığında siz daha izah edən yerində çoxdur. Təbədən bir şeydən qaya haqqını yola düşürsə, daşı aldı yolu ümumiyyət uzun müddətli olur. Tutulur. Bunların heç bir də olmur. Mən və bir dəfə də sizə çox ayrı bir yerdə çıxdım. Gəli fəhçilərlər çıxardı. 30-40 dənə hələ məndə hazır olur. Oxumaram, çünki o adamların bəzilər gələcək. Ki, gəlin çıxar, sonradan da deyir ki, biz təzədən qaydasıyız. Bəli, şəhərin yaşlı, xəstə, qadın, uşaq əhalisi çıxarılmaq. Ondan ötürü hansı hərbi nəzəriyyədə yazılırdı ki, döyüşən əsgərlərdən hansı gözü gəlib onları ötürü, sonra gəlib tədədə vuruşa. Bu nə qədər məsələdir? Məntiqə girən məsələ deyil, amma mənim də bir dəfə sualım var. Siz indi Elbrus Orucuğu günahlandırırsınız ki, orada plan qurucu qurmadı, burada minanı qoymadı, orada nə bilim nəyisə patlatmadı, nə eləmədi. Elbrus Orucu Şuşada olub, o zonada ümumiyyətlə, olub cəmsi 10 gün. 10 gün ərzində gərək strateji məsələlərin hamısına həll edəyəkdir. Bir məsələ deyil, iki məsələ deyil. Siz orada nə qədər müddətli olmuşsunuz? Nə? 14 gün. Təxminən yaralı hansı bir yerdə? 40 Əgər o 10 günə eləməyibsə, 40 günə siz onun elədiyini qədər eləmişsiniz mi orada? Bəli. Onda mənim sualım yox. Aləm, başqa sualım var. Burada mən konkret ucu daha müdafiə edirəm. Mən hərbiçi kimi sizinlə. Sizin suallarınızda belə çıxdı ki, mən
komandir bunu elenmelidir mi? Niye elenmeyip? Komandir onu elenmelidir mi? Niye elenmeyip? Burada sualların hamısı koz gününde olsa, ben özür dilerim, Rusya ifade edildi. Koz gününde olsa kendi çıkır ki, bunlar hamısını Elbrus Horuzov elenmeliydi, Elbrus Horuzov elenmeyip. O, Evvel o, söhbətdə də var, bura ona qiymət verən pandemiya var. Nəməyəti deyil, qar ona qiymət verəcək və sadəcə olaraq... Qadrə vacibindən var, deyəcəli kim dünacaq? Mən sadəcə olaraq sizdən hər iki kimi, kim mübadiləsə var? Bu mənə borcudur və mən bunu eləməliyəm. Çox sağ ol. Ondan başqa, siz deyiniz istirahat, məsələ söhbət stratejidən ki, konkret 10-12 saatlik döyüşlük dəhlində əldə olan imkanlar daxilində görüləcək işlərin görülüb və görülməməsidir. Yəni, burada nə strategiya, bunu qoyaq da, hər kəs bu strategiya demirəm, nədir strateji məsələlər? Yəni ki, müdafiənin qurulması üçün əsas olan tədbirləri mən nəzərdə tuturacaq. Bilirsiniz, o da var. İndi gəlin, belə danışın. Söhbət, qısa müddətdə nə ilə yaratmaqdan gedir? Ekstremal əldə olan imkandan hansı dərəcə maksimum istifadə edir? Mən bundan da danışıram. Mən çox yaxşı başa düşürəm, nə də kiminsə qərəzli olsa, işğal olanlar sonra və 8 ayın daxil olmuş. Bir adamı şəxsən mən qərəzli məqsədindən onu eşitməmişəm, görməmişəm, bilmirəm. Bir, o iş görə də bilməz. Görməmişəm. Niyə? Çünki bilər ki, başlayıb istintaq. O istintaq rəhbərlərinin vicdan varsa gəlsin, buranan görsün. İstintaq çıxır, mən telefonu alıb, ümumiyyətlə maraqlanmışam mı ondan? Mən nə fərq edir? Yəni, mən maraqlıydım, bu axıra çıxsın. Amma kimə qarşıb, nə ilə düşünürüm, mən ondan əyək xəbər alacaqsın, mən nə şərəfdə olam, yox. Mən bilməyə başa düşmək istəyirəm, tərbiyyəsindir. Tərbiyyəsindir, qüdrəti ondadır ki, ekstremal şəraitdə döyüşlərə inandırır və... Düz vəziyyətində atsın. Mən salam, mən bilməyəm. Siz ne deyirsiniz, mən bilirəm ki, işlə yolun partladılmazdır, bundan ötürü strategiya var. Mən strategiyadan danışmadım, mən bir strateji məsələ, yəni ki... Bak, bak, sən qədər alın, bak, bu döyüş ayrılır. Bax, bu döyüş müddətində, əldə olan imkanlarda mən sizə qayıb... Bax, siz istifadə edəməyəlazdır. Hansı istifadə olun? İstifadə olunmasaydı, bir sütkadan çox orada döyüş etməzdən. Mən istəyirəm, gəl, siz də bir sütkadan çox. Gecə saat 3-ə işləyəndə 20 dəqiqə. Bəzi bir 4-ün yarısında döyüş var. Axşam saat 9-10-da da Şuşa tərk olun. Nesə saat? Hadi 20 olsun. 19-20 saat belə döyük. Amma yox. Laf yiyinlə olsundan burada söhbət çəkdim. Burada da olacaq ki, 34 saat mən şu an saxlamışım. 20 saat döyüş təsəvvür edirsiniz də deməkdir. Sonra aşkına da olmuşum da döyüş, real döyüş olmuşum. Yəni mən uyumuşaq çarpaydan durub gəlib işləməmişim, əlində silah olmuşum. Söhbət buna gedir ki, orada olan həmin ki, məqam oruz olur, ora-bura qaşmağından çox dərəkli oturub idarə edir. Söhbət ondan gedir. Onda siz də orada öz qurbanı, onu da artıq belə bilərdiniz. O birisi də belərdi, o birisi də belərdi. Amma Tamarlı Aleksandr Matrosov olması lazım deyil. Düzmək qarar. Söhbət ondan gəlir. Mən burada kiminsə ünvanı işlətməyi istəmirəm, mən hindi heç kimi deməmişim. Amma mən haqlar deyil, mənim də ağzım var, savadım var, oxuyan başa düşürəm. Görürəm ki, burada yazılış ki, beyin girdilər, axmaq. Niyə axmaqlar? Siz çox yaxşı bilirsiniz ki, AB-17 çox güclü silahdır. Heç olmadı 1 kilometr məsafəyə qədər çox da bir yer işləyə silahı olmuyor. 23 mm-lik kulübün, zeynli kulübün. Bunlar özü tanka güclü şey gəlməz, əgər böyükdür. Amma BB-nin yaxşı zədər yəlir. Düzdür. Sonra strelalar, iqlalar. Heç bir istifadə olmuyor. Mən bunu bəs xatırlatmalıyam ya yox. 900-cü Allah'a şükür, yəqin ki, bu televizyonda verir bunlar. 900-də fır-fır-fır adında. Saxtı, qoyub, qaçdı. Və mənim də 900-də gecə gündüz Allahın düz mərhəmətini üçün məqamda haqlı sualları verməyə haqqım var ya yox. Nə olur? Qoyub qaçanlar, mayor olanlar indi general, mayor general leytinantı, müdafiə naziri oturub burada. Nə olur? Bir dənə mən şeyi aydınlaşdırım, bir hərbiçi kimi o tarixdə, bu hərb tarixində, nə bilim, hərb, ona özəkdiyiniz sənə dediklər, davayən diskursu var, deyilər.
Yaşayan şəhərdir, bombardıman başlayıb. Öz əvvəlcədən bildir ki, bura alınmaq düşmənin qabağına qoyduğu niyyətdən biridir. Din cihali bir halda şəhərdən çıxanların hərbi saxlanılır, yoxsa məsələyir ki, din cihali şəhərdə olalı döyüş geçir. Niyə də nədər? Hər bir nizamnamələrə görə döyüş gözlənilən yerlərdə ümumiyyətlə komendant xidməti yaradılır, komendant təyin olunur və din əhali həmin döyüş ərazisindən evakuasiya, köçürülür, bəli. Və dinc əhalinin orduyla əlaqəsi məhdudlaşdırılır. Bu qaydalar. Qaydalar belədir. Komendant xidməti yaradılır. Hər bir hissənin öz mövqeyi, hər öz mövqeyinə gedib gəlməyi, öz mövqeyinə çağıra çıxa bilməməsi də şəxsi mülki şəxsi insanların döyüş zonasında olması məhdudlaşdırılır. Mümkün də imkan daxilində məhdudlaşdırılır. Əlaqələri də deyilsə. Bəli. Şanılması mümkün deyilsə, onda məhdudlaşdırılır. Onu heç kəs deyə bilməz. Hamı deyir ki, İsmail götürüləsi qayaldı. Suvorov götürdü onu. Heç elə bir şəhər, elə bir qala yoxdur ki, tarix bilmir ki, onu heç götürməz. Mümkündür. Əlbəttə. Elə bir şəhər, elə bir apartment, elə bir Rinya Madrigeymi var idi, dikilmişdi Avropada. Götürdülər onu da. Deyirlər ki, mümkündür götürmək. Tərifik mümkündür. İzmail qalası, deyirlər ki, heç götürmək. Suvoru götürdü onu. Necə, elə demək o düzgün deyil ki, nəyisə götürmək olar, nəyisə götürmək olmaz. Yox, zaman deyil. Deyəm görüm, hərbi nəzəriyyə görə, elmə görə, o dövrdə uşaqların əhalisi, qocalar, qadınlar, uşaqlar, ərinlər, hamısı yerdə olurdu. Bəlkə deyirəm, biz bilmirik. O qaydalara görə, yəni o adamların olması, o bəlkə hərbişlərə güc verir, qoş verir, onların bəzilərin ailələrə var. Mən bunu soruşmadım. Hərbi nöqtəyə nəzərdən. Mən bilirəm ki, bizlər döyüşü döyüşürsə, bilirsin ki, arada bunun ailəsi uşağı qalırsa, bu 500 döyüşəcək. O üçün də görür ki, bunun ailəsi Bakıdadır. Yani, bunlar görmemalı. Bunu görmem var. Bir sürü daha bombalama ederken. Bileşin ki her bir şu an bir kez şu şal oldu. Ahali çok iyi. Çok iyi. Ahali çok iyi. Ben yani o bir cihazı kadınlar koca koca şehirde. Var idiler şehirde. Var idiler. Ben bir diye verim onu neçe bak. Burada bir sürü sizin sualınızı her bir noktaya nazardan böyle değil. Siyasi noktaya nazardan mesela bir başka türlü. Aha, əgər bu, qonşu rayonlar, burdan əhali köçürsə, panika yarana bilər, oradan onlar köçə bilər. Burda hər şeyi, hərbi nöqtəyi nəzəri ilə, hərbi nizamnamələrin tələblərini yerinə yetirmək də düzgündür. Çünki burda şərait. Məsələn üçün, hər hansı bir rayonun əgər şəxsi heyətidir, mülki insanları təhqiqi olunursa, evakuasiya olunursa, o bir rayonlar arasında İstər-istəməz panika yaranaqlar. Niyə onlar oradan çıxırlar, niyə onlar gedirlər? Deməli, artıq planlaşdırılıb, ora verilməlidir. Məhdudlaşan dövründə gəldik və Nizami Bəhmənov
Dolayısıyla İsrail Cemre başlısının otağında bir şahre getirdi. Dedi ki, birinci sualı oldu yani bu sorusu var. Şehir, saklayatıyor bile şehir denildi. Bir şehir dayanacak, dayanır ve dayanacak. Sizden bizden kardeşim var. O mülki adamları, dövüş kabiliyeti olan insanların şehirden çıkmasına maliyetçilik öğretir. Aksakalları yığın, hangimiz burada durmuş aksakalları? Çıkın, onların karşısına alın. O bir tükenme sözü ne olur gayetse. Böyle bir tapınık olmuştu. İkinci de bir icra hakiminin otağına gelende ben orada hepsini görmedim. Bu artık... Ne görürdünüz ki tam aksakallardan mı ve seralarlardan mı kimse durup uçuran Filistin'de silah güdüme imkanı olan şahsları saklayıp, dile getirip, görmedim. Görmedim. Yani ama sorusunda bir adamın durumu var. Gayetin kendi gayetini. Gördünüz? Evet. Bir adam gördünüz? Görmedim. Gayetin durumu. Siz orada olanı böyle bir istahla bizim ordu tarafından bizim teşkil olup geri almış düşmanlar. Evet. Ha? Evet. Alınmıyor ki. Evet. Kimler düşman götürmeyen bir kurbanı dedi oldu ki bizim kurbanlar aynen başında terk edildi. Terk edildiler. Ordu'nun emriyle. Bizim kurdalar, bizim Azerbaycan ordusunun kurdaları ölçü hesabını ayın 15'inde Bursa ordularının emrinden terk edildiler. Turşi terk olduğundan sonra bir gün sonra da artık terk edildiler. 14'ü Turşi terk olduğu gün ayrıca var. 15'i de böyle... Yok dedi şu materyallerden dedi şey var, eylem olur. Belli. Yok dedi şu, Bursa ordularının emri de Bölçistan ayın 15'inde sınırlar. Ben size adamım. Yok dedi şey. Ne yok. Bursa ordularının emri ne? Hatta o zaman Teymur o. Kim? O da Teymur o. Kim kim? Bakalım. Ben de yok. Çişte çizer mi yönetiyor? İşte var o materyallerde. Evet. Elbursa oz emir verir bana. Beni? Kim der onu? Ne olur? Bugün ben bu işi dencikmeyi Allah korusun. Doğrudan siz onu çok okumamış. Bakıp diyersiniz ya. Yaşlar. Bakıp diyersiniz ya. O var. Sizin görüntüden kadar kaçan şey. Ne böyle şey? Yok. Kiminse ifadesinden de var onu. Kiminse ifadesinden, Elbursa'nın ifadesinden var. Yani mövkiyede duran komandirin ifadesi. Elbursa'nın ifadesi yoktur ki. Elbursa'nın ifadesi yoktur ki. Kimse deyip onu deyilsin. Ben bunu deyemedim, değil mi? Ulan. Siz deyilsin ki, o deyir ki, Elbursa Rojov'un emriyle böyür kişide duran mövkiyede olan terk edilir. Kim deyip bu? Elbursa Rojov'un ifadesi var. Hem mövkiyede duran, Elbursa Rojov'a tabi olan her düşünden biri diyebilir ki. Ha, biri yok. O başka. Biri diyor. Beşi diyor. Nasıl diyor? Her bir mümkün. Ona diyor. Kim diyor bunu? Kendisi adı. Teymur. Teymur o. Kendisi adı. Çin'e güzeyinde patlal teymur. Çin'e verdiğinde siz beni göndermişsiniz ki Çin'i müdahale edin. Emre Özmen. Hem Çin'i müdahale edin. Teymur. Artık ver ya, komandir deyir ki, ben ayın planında, ona kendine için ben olarak seslenmemişim, çünkü dolar hele gelmeyip gelesem. Planında Elmanış Doğucu hiçbir dövüş emelden seçilmeden bizi oranı teşlemeye. Oran 5 yıldır. Bu adı çıkıyor. Ne dersin diye de. Peki. Ne yapar da Elmanış Timur Çoğu yapar. Elmanış Doğucu burada da deyir ki, ben gösterişim. Gözler öpü başına çıktılar, ha? Elbrus burada o ifadeni veriyor. İşte bu ayı, bana bunu çizelim, ha? Elbrus'un ifadesinde yoktu ama başka şartı olabilir. Yok, ben de olayım. Elbrus'un ifadesinde yoktu. Elbrus'un ifadesinde ne var? Siz de deyiniz ki
ifadələr var. O ifadələr əsasən, ondan deyilər ki, bu gözləncilik istərdir. Onu burada işte inkar edənlərdir, mən xayiş edəm, tapılsın o kasayı. Sonra demə səslərinizin ki, bəli, anlılığında işte onlar mühasiliyyə düşmək təhlükəsində, mən sual vermişim burada vurduğuma. Onların mühasiliyyə düşmək təhlükəsi var, mən əmin verdim, onlar çıxsın. Yox, ya. Eyni, mənə səhədiyin, bu sorucuğumu dindirmə əsası var. Var? Var, iyidir. Nə qarşısınız? Yəni, mən burada ayaqlı zaman var. Görür ki, bölgədən çıxmaq tərkədə məlum edir. Bəli, onlar konkret demir ki, mən dedik, onlar çıxsın. O dedir ki, mən vəzifəli çıxışlara əmr verdim ki, Batur Şuşa yolunu kəssinlər. Onlar da Obama kəsə bilər, kəsə bilər. Yox, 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 Adam bir şey, mənim vətənimdir. Nəyə görə gedir? Aydın. Yalnızca da mən bilim
demiştim ki, bir nəfər şahs olsaydı, bir nəfər. Biz Şuşanı koruya bilərdik. Çoxaya bizim için bir nəfər şahs var, hayır. Bir nəfər yani idare edilen insan, düzgün idare edilen insan o dövrdü olsaydı, hemen şahs var idi o vaxtı dövrdü, o dövrdü Şuşanı. O da Şuşanın milis reisi Vahid Bayramov hansı ki, kardeşi rəhmətin etmişdi, iki gündü yok idi. Vicdanım anlasın, Vahid Bayramov şəhərdə olsaydı o günləri, Elbrus orada mesela lazım gördü, o köylüler gözlüyü, onu oturdu, yıkışacaktı on başını, şəhəri müdafiye edecekti. Vahid Bayramov gözəl insan olacak, kendisi dünyanın bizim hamısı bütün kurbeleri başa düşen insan olur. Vahid Bayramov şəhərdə olsaydı, üçte teslim olunmayacak. O bir tane şahsı olmuş bu şahsı. Aynen. Şahsı sualı. Sualım yoktu, ben bilmem. Sen yanlarda bir görüntü meşhurluğuna yönelmesin ki, yanlarda bir görüntü meşhurluğuna yönelmesin ki, yanlarda bir görüntü meşhurluğuna başım söylemiştim. Mən bu cinayət işində, bu cinayət işi üzrə həqiqəti, həqiqəti və mənə məlum olan bütün halları və mənə məlum olan bütün halları deməyimə and içim. Deməyimə and içim. Demək, Rasim Əli, Fadəz yanında məsli nə var edəcək çox var? Bu onun ülkesi təxmini, hafı dəqiq yox, amma təxmini kimdən qarşıya Fadəz təxmini və sizler de onu danışıyorum. Aradan dinler, soracağımdan ayrılmazlar. Demek 92. yılın mayanın 9'u beni yanına çağırdı. O vakti başkerge ve Şahin Müsaid ve tapşırdı ki 3 devlet destesini biri, üçü, bir de altı sayı. Şahin Müsaid. Şahin Müsaid. Lazımdı aparma Şuşa orada vəziyyət pisdi. Mən buna qayıtıb dedim ki, axı bu reyd dəstələri hələ hazırdır da, silah da var. Deyir ki, neyin ayrı bir qadır yoxdur, vəziyyət çox gəlmir. Üstəlik dedi, Şafrizada komandiri, orada var, Elbrus Orucudan bir xəbər verir. Ola bilsin ki, hələ yoxdur. Demək, aparırsan bu reyd dəstələri, eşilonla gülüyorsan aparırsan, İncelenler adını bilirsin, aparırsan oradan Tuşlu'ya karşılıyorsun orada efektif sorundur bu ve bu rehberseler verirsen onun şerecanına. Olabilse ki o helak olur. Kim? Elbrus Orucu. Onda onu evet verirsen orada. Ama olsa yerinde bu rehberselerini ona tercih verirsen. Değerli can bu rehberselerinin hele silaha da yoktur. Ne der? Görüşü girebilirler. Dedi ki bu reyt dəstələri silahlandırmağa artıq biz təqdim görmüşük. 5-ci reyt, 6-cı reyt dəstələrinə ya da döyüş maşınları ayrılıb, onu komandir atırlar, o vaxtı və Məktəşə qəlmüksən, o şeydi bağlı. Bu dəqiqə göstərik bir üçün şeydi bağlı. 1-ci reyt dəstələrinin ya da döyüş maşınları isə Tübi Şəhərin köhnə təlim ya da döyüş maşınlarıdır. Çox yararsız vəziyyətləri. Biz o akşam yüklendik 9 Mayıs'da Pilazarın stansiyasından eşelonan ve yola düştük Nincivan tarafı. Zengilan'ın Nincivan stansiyasına. Demek istedim ki o direkt testlerin üçüncü testler, Teymur Roman testler kamerası. Terbi teknikası tam yok. 6 tane 5 ya 6 dakika yapıldı ya da böyle maçlı var idi. Birinci dəstəsi, onlar demək, bir resurslu istifadə edəmişdir. Altıncı dəstəyə verilən yana döyüş maşınları, təhkəzə imdası bunların nə zipi var idi, nə akumulatı, nə hava balonları. Bunsuz da bunları toplamaq mümkündür, yalnız toksiyonu. Verilən minamətlərin nişan kaptarı da yoxdur, aptişki kütçəl deyilir, o da yoxdur. Üstlərin də ki, bu xəqarın müstahamının dəstəsi, demək olar ki, 8-i yığılmış 9-u bunları göndərdik döyüşə. Bu adamlar hələ təlim keçməyib və hələ də türlə səsində işləyib. Onu axşam biz çatdıq
Saat 10'da almıştık kaybıyla. Kaybıdan keçede bizi Ermenistan tarafından almıştık. Tuttular. Bir tane de sürücünü öldürdüler. Bu bizim de sen anlaşmamız. Ha? Onu anlaşmamız. Gayrı. Gayrı. Ermenistan'la Laçın rayonun arasında Selef'te gayrı kendi var. O yolun üstündedir. Laçın'a gelen yolun üstünde dururken orada bize ayrıca tuttular. Karnizor, Ermenistan kenti var. Karnizor kenti, Ermenistan. Bizi kristal kurgularından ateşe tuttuk. Demek kristal biri değerli sürücünün kabinası, zelzelerdi ve sürücünü öldürdü. Bu ehvalat, bu 6. Beyt dəstəsində biraz psixoloji təsir göstərdi ki, bunlarda bir təşviş yaradılır ki, istəmir yerə. Amma birinci ölçüsü də hələ atıb irəliləmişdi, tuş aşırmaq üçün. Bunları mən gülməmələrlə belə tutub qaldırdım. Özüm də qaldım tuşçuya, gördüm ölçüsü doğru bir yerində. Bir tane üç dəstə var. Üç dəstə. 350 dəstə. 350 dəstə. Gördüm, bunu sorunca kuş su açtığımda o Lesabor kitabı deyilir ona. Orada insanların birinden rüzgarı gayetini vurur ve iş yaparız. Ben de geldim dedim ki, sen kabiliğine üç teste getirmişim. İkisi artık burada bir değer görmüşüm, tapışırtlarla görmüşüm. Gendilerden demir olur. Diyelim önce altıncı teste, teze yürüyor bana. Hala psikoloji şöyle gözlerini kilimler. Laçındadır. Onlar da böyle gidip getirir. Dedi, yaxşı, ben buradan gidip getirir onu da. İki dersler mi? İki dersler artık tuşludaydı. Artık 250 dersler. Ben geldim. Onlar benden kabak kalonla gelmişler. Ben geldim ama artık tehdit verdim ki bu sizin serenlamınızdır. Bir derste de geldim. Düştüm ben Laçın'a, bunları kaldırmayacağım. Bir de ben daha önce hesabım yazdım. Düz yazımda bir tehditlerim kimdi? Deyir ki, sizi təcili etmiş olucu gözlüyü bu parça. Mən bindim maşına təzdən qalxdım turşuya, görəm ki, etmiş olucu yoxdur, oturub o vaxt ki, artıq rəisi vardı, iç prenka, bir də polkovnik Bəxtiyar. İç prenka mənə deyir ki, sizə etmiş dedi ki, sizin cibinizdə brigadanı qəbul etmək barədə sərəncam var. Öyle çıktı gitti Bakı'ya. Ben diyorum ki, ahı bana böyle serencam verir miydi? Ben de serencam dedim ki, eğer o helak olsaydı ayrı mesele. Özü değildiyse, kitabı verip beyin testelerini korar. Dedi ki, ne yapayım? Dedi ki, onu burada silaha tuttular, geri koyuldular tuşlar kalkmağa ve o mertli öldü çıktı gitti Bakı'ya. Yine öldü zorunu ver, çıktı gitti Bakı'ya. Bu, onunla 11'de keçen gece. Bu gecə ərzində mən bu 6-cı direk dəstəsində qaldırdım yuxarı və səhərə yaxın komandirlərin üzrünün başıma gedib, baxaq burada nə var, nə yox tutmuşlar. Vəziyyətlə bunu tanış olur, ümumi şəraitlə və soruşdum bu birinci və üçüncü atıraqların komandirlərin sizə nə döyüş tapışını verib, deyir, hələ ki bizə çox deyib ki, bu aşırım var, uçuşu aşırımı. Ondan retransilator var, retransilatordan böyük kişisi kimi belə siddah sizləri kimi bir yerdir. Onun arka tərəfində yerləşməyə. Mən bunların içində də tapışını verdim ki, qaldırırsınız öz reyt dəstələriniz yuxarı. Demək, üçüncü o temir olan komandı reyt dəstəsinin retranslatordan o silsilərin ortasına kimi birinci reyt dəstəsinə tapışını verdim ki, böyük kistan o silsilərin ortasına kimi müdafiə təşkil edir. Demek ki onda da ki, ben ne yapayım? Geç aklınızı, ne sizi yere tanışırsınız, bu arasınlar. Nereye bu sorunu getir Bakı'ya? Çıktı getir Bakı'ya. Sizin aldığınız onun yerine? Ben komandanımıza özür dilerim. Bunun gibi ki, tarihçisi yok. Kimle danışma, burada ben her şeyde olur. Ben de mi yok, de komand yok, kimse kalmalı burada. Ben de yine yürüdüm. He, ben de yok, komandanımıza özür dilerim. Ah, niye mi? Aramızda tutabilir. Ben. İş ondadır ki... Kere eser, o olmasın ben. Gönlümüz kamandalı olur mu ileride? İndi danışıp göre ne gözleştiler gelirse de böyle gözle ağır bir başlıyor. Ben birinci erazimi girebilmeydim ki, sıraydım ama bu erazim ben belediyordum. Birinci de buraya gelmiştim.
Pərdəklə baxdım, səhər açılanda bir ayaqla maşınla getdim, fırlandı oraların, baxdım nə nədir, gördüm ki, taksit olaraq Şuşadan, Qarşıdan, Laçına gedən iki dənə yol var. Biri o asfalt yoludur, retranslatörün böyründən gedən. Biri də böyük kilisin ətrafından torpaq yoludur. Və ermənilər hücum eləsədir, yalnız bu iki yolla hücum edə bilərdir. Bunlar da arasında... Laçından Şuşaya gedən yoldur. Şuşadan Laçına gedən. Yəni, Tuşsu aşırımında kontrolda saxlamağa ehtiyac olan bu iki yol üçün bunu saxlasa, Ermənilər Şuşa arasında bir 8-10 km aralığında məsafə var. O retranslatörlə böyük istəyir. Təxmini. İndi mən dəqiq yadımda da deyir ki, 10-10 yarım keçir, amma mən təsirəmə görüm, bax, indi yadıma salıq, təxminlə belə edir. Mən baxdım yoxlamada nə qüvvə qaldı. Faktiki olaraq qalmışdı 30 nəfər salamat adam 777-ci batalyon, Röşən Əkbər o vaxt için Mamelyonlu komandir. Və bəlkə də 100-120 nəfər o 104-cü brigadın qalanı görüşdürlər. Sərə yaxın düzü edər, sərə yaxın o döyüşdə öldü sağlamı yani. Ne halde mi görürler? Demek 777'de bir 30'u var. 30 nefer alanı salamadı. Sağ salamadı da. Ve düzgün dese 704. brigadının şəxsiyyətini ben sayabilirim. Ben sana verdim. Ona yebran da olmadı. Kimi çağırdı ki komandir kimdi? Komandir o kadar. Komandir batırının hiç kesi yok. 704. brigad. O 709. brigadası. Ve sərə yapıp bunlardan hiç əsr əlamat da kalmadı. Yoxa çıxdılar, bir-ikini yolda tutur, bir sərə gedirsiniz, dedirsiniz, damlıq gedir, biz də çıxıb gedirsiniz. Əlmətlərə gedirsiniz, yolda post qoydur, 6-cı bir reyd dəstəsinin komandirəsində kişilər bağlı post qoydur ki, bir nəfər buradan çıxa bilməsin. İntihazı bunlardan daha bir nəfər qadrını tapa da tutur. Hamısı qoydu qarşıya. Bizdə qalmışdır, üzrün dedim, o artilleristlər, qrad qurduları var idi, 16-cı qoldu, qridə asılan artilleristlər, maşınlar. Və mən Trismörkəyə tapşırdım ki, Elçin Mamedova, sənin əsas vəzifən, bax bu Darısından gələn yolu kontrolda saxlayırsan. Oradan bir nəfər erməni keçə bilməsin. 6-cı reyd dəstəsində Həqəni Hüseynova tapşırdım ki, sənin ehtiyacsan, ona görə ki, ərazi çox böyükdür. Ermənilər dağlandı keçə bilərlər, ayrı istəyəməsin. Üstəlik də ki, bu reyd dəstəsi zəifdir. Onu harasa döyüş əmrini bu dəqiqə verməyə mümkün deyil. Onu görür ki, salın hazır deyil döyüşlər. Və səhər 11-i başladım. Görürəm ki, Laçın tərəfindən qüvvələr yorulmalar aşırmam. Birinci 48 nəfər pajar ehtiyarı, qrafda qapıdardan ki, gəlmiş sizin sərəncanınıza. Mən bunları göndərdim. Böyük kisin ətrafında gedən yol var. Orada kəndin adı Köhnə kənddir. Dedim, baxdığım ki, Köhnə kənddə yerləşirsin. Həmən bu yolu nəzarət altında götürür. Oradan ermənilər gəlib keçməsin. Və demək, sonra gördüm ki, mən dəqiq yadımdadır. 11-i səhər yoxsa 12-i səhər əmələt idarəsinin rəisi, mənim rəisim. Onu gör ki, mən o vaxtı əmələt planlaşma şöbəsinin rəisi idim. Rüfət Əmirov gəldi. Mən o vaxtı əməliyyat idarəsində əməliyyat planlaşdırma şöbəsinin rəisiyim. Əməliyyat planlaşdırma? Bəli. Birinci şöbə əməliyyat idarəsində rəisiyim. O gəldi və onunla bir yerdə biz artıq başladıq bu əmrin idarəni təşkil etməyə. Və bizə mən kəşfiyyat göndərdim. Rəhmətlik demək, Zeynurun dəstəsində belə bir kəşfiyyatçı vardı. Firidun idi. Onu göndərdim zabit istiqamətinə ki, dəqiq mənə mermənilər barədə məlumat verir. Ki, mən bilim də bunların nə qüvvəsi var və bunlar nəyə hazırlaşırlar. Bu axşama yaxın qayıtdı ki, yoldaş Pasokonik orada ermənilərin artıq qüvvələri sarısı meşələrində toplaşırlar. Mənim müşahidəmə görə hücum aldı. Demək, 11-dən 12-də kimsə gecə mən həmin o artist qridasını çağırdım həmin ki, biz nə təklif görə bilərik, biz zərbə vuraq, bu erməniləri planını bozaq. Mən dedim ki, tavaş patrol olur. Bu, yəsindir, sədistirəm, yəni dağın bu tərəfindən, bir terörə qoracaq.
Daha bu tarafından da mümkün değil. Bu çok kötüydü. Çoklar durmuyordu. Ya da Mişe, önce farkımızı diyoruz. Çok daha farklı. Belki de bir yerini tepkisi gösterdi, Ermeniler vardı yerine. Biz oraya ateş açtık. Dedi ki orada gerek tekerler, kabak tekerlerinin altında kaza, kal tekerlerinin altında taş koyar. Ne arası, ne arası? Ben istedim o toplar mı, o grad toplarının zerbe olan Ermenilere. Ve onu da eledi ve hemen gece biz ateş atanından sonra gördüm ki 15 dakikadan sonra Ermeniler ne ki vardı her şeyden ateş açmaya başladı biz tarafa. Geçti Mamel dedi ki bunu niye gelir? O Ermeniler dedi ki yolda kalkın. Bunlar her şey, bunlara ziyan vuran da her şey insanın silahı çabuk var. Yani o akşam bunların planları bozuldu. Her ay kimi bunlar hücuma geçmedi. Ama 11'den 12'de. Demek 11'den 12'de kesin girdi. 12'si yardımcı dedi. 12'si ya 12'den kesin. Elbrus oruç var. Ya 12'si ya 12'si. 12'si kesin. Baktılar ne vəziyyət var idi, orada nə qurba vardı, hamısından ona təhsil verdim ki, bax, budur, vəziyyət budur, nə hadisələr olub, hamısından. Özünlə ne gəlmişdir? Özünlə 20 nəfərə kimi qudratın spesinazından bu adam gəlmiş. O vaxtı... Nəyin spesinazından? Komandir, spesinazın rəisi komandiri var idi. Bak, bu qudratın. Onun spesinazından 20 nəfər adam gəlmiş. Təxmini 20 nəfər mən sayamışım. Və artıq 12-si başladı tuşuya qurbələr olmağa, yavaş-yavaş toplanmağa. Və Elbrus mənə dedi ki, sən götür üçüncü reytəsdəsinin texnikası yoxdur. Sən bunların mexanik sürücülərini götür, qayrıqı onun da piyada döyüş maşını gəlir. Onları götür və omondan da 4 nəfər. Sürücü götür, altısını ya da döyüş maşını, üçüncü reyt dəstəsində dördünü amana verirsən. Dedim ki, sürücü sürək ki, bu düzgün hərkətdir, omana silah vermək düzgündür, onu bir omon müdafiə nazirinin nəzdində dök. Onlar öz naziri var, sənin öz silahları, öz qüvvələri sənə tam silahlanmıyor. Dedi ki, yox, onlar Şırlan istiqamətində bir əməllə keçirmək istəyirlər. Onlara da ya da döyüş maşını lazım olan ayak yalı yazdılar. Yani peşkom yazdılar. Ya da dedim özür dilerim. Sürücü bunlarda hiç dörtüne sürücü de takılmadı. İkisi takıldı. Ben 8 nefes sürücü üçüncü reyt destesinden gördüm. Gittim gayrıdan karşıladım 10 bin piyada dövüş maşının piyada değil. BMP dövüş maşını neyine de tuttu? Piyada dövüş maşını. Onun adı piyada dövüş maşını. BMP. BMP. BMP 1. 10 bin. Raşıqov qəlisində, nə olur? Hə, Raşıqov, onu Azərbaycanda dedilər piyada döyüşmüş. Yəni, bətər yox. Qayıqda döyüş. Qayıqda, qayıqa kimi gətirmişdir, Palkonik Bilal Məhədədir. Ondan mən qəbirlədim orada maşınları, sürücülər yollardılar. Və... Necə maşın? 10 dənə maşın. Və qaldırdım onu Turşuya. Turşuya qaldırandan sonra üçüncü reyt dəstəsinin sürücüləri birbaşa pozisiyaya qaldırdılar bu maşınların. 4 dənə maşın qaldı amona. 6-sını qaldırdınız? 6-sını mən qaldırmadım çünki komandir atlet gəldi özü qəbirlərdə alıb qaldırdı pozisiyaya. Demək, mən görürəm ki, bunlar nəsə bu omonçular bu maşınların ətrafına fırlanırlar. Sonra yaxınlaşdılar, nəsə Elbrusa dedi, Elbrus mənə qarşıdır ki, gərək o atrafı 2 dənə maşını qaytarasan, biraz yaxşılarını seç, ver amonçulara, onların maşının ikisi nasazdır. Mən gələ qayıtdım ki, düzgün hərəkət eləmirsən adam. Sən döyüşən adamların əlindən texnikanı alır, amona verirsən. Və onlar nə, o psixoloji cəhətlərini təsir edir adam. Bu mənim söz demədi, söndü, onun kəşfiyyət rəisi var idi, o vaxt təzə gəlmişdi, Mayor Məhəmməd İlgar. Ona tapşırdı ki, get, o kinən maşını düşürüb aşağıdır. Bu da mən sonra bildiyimə görə nə təhlükə aldı. Bunlar axı reyt dəstəkləri bunu tanımır. Birinci dəfə görürdü. Bu gəldi ki, iki nəfər piyada döyüş maşını aşağıdır. Bunlar əvvələ tabi olmadılar ki, təşkilcə bir səhər tanımır. Və kimi tanıyırsınız ki, bizim komandir atıradılar. Bu, Teymuru. Bir də biz bura gətirə kapandan muhtar.
İlqar gəlib və aydınlığı düşəndə bu ayın 13-ü idi artıq. Qadir Elbüzək mərz edir ki, yoldaş Balkonin, onlar əmrə tabi oldular, deyirlər ki, bu tarafını verdik, həmin oradan başqa heç kimsə tanımadı. Elbüz qayıtdı mənə, deyir ki, yoldaş Balkonin, siz mənə burada mani olursunuz. Mən tələbdir, bu dəqiqə, indi maçına çıxın, mən qırım baxdım buna, dedim ki, sən düzgün hərəkət edəmsin, burada çatlaşma yanılmaz, yığışmamış. Mütəlisə, mən sənə haqqəsizmi yerini yetir, yerə salmamaqdan fərdir, sən brigada qalandırsan, mən gələk əvrini yerini yetirdim. Mindim maşına, qalxdım o iki nəfər, ya da döyüş maşında düşürdüm aşağıya. Uşaqlar da qayıt düzülür papur, niyə ərkəsən silah texnik analizi, bilək ki, brigada qalandırsan, əmri gələk yerini yetirsin, hökum. O bizdən asılıdır. Şükürtüm aşağı, gəldim, öpürdü də mələdir. Tapışırın yeri çəkdirildi. Özüm qədər tərəfələm, özüm qədər tərəfələm. Çıxmaqdan qabaq, amma mən ona xəbərdar edirdim ki, öpürüz, mən sənə çox istəyirəm, xəbərdar edəyəm ki, bu 6-cı reyh dəstəsi zəifdir. O hansı Xəqani Rüstamovun adı ilə gəlirlər, yəni ona inanın gəlir. Amma faktik olaraq onlar hələ döyüşə hazır döyürlər. Nə psixoloji təhlükələrdir, nə onlar təlim keçirdir və nəyə məlumdur, deyir, mən də deyirəm ki, ayrı qurbə yoxdur, buna görə də görmələrdir. Bir yox, mən də çıxdım, getdim. Mindim maşına çıxdım, getdim, bir də Bakıya gəlmişdim ki, orada mənə... Necəsində qayıtlısınız? 15-i. 14-ü mən çıxdım o turşuda, 15-i mən çatdım Bakıya. Oradan da çatanda haradasa ayın 17-si idi, mənə zəng elədi Şahin Musa Yevlaqdan. Bakıya ki, tez ol, min vertolyota sənin ora apardığı reyk dəstələri qoyub qaçıb, brigada komandirinin əmrindən tabi olmurlar, ged onlara qayıtlar. Min vertolyota getdim mən, baxdım, gedim oradan icra etmədindən bir maşın götürdüm. Getdim bunlar. Bakıda 15-i gəldim. Sən gedin onların qaçlar, brigada komandirinə təbi olmadır. Mən mindim vertolyota və getdim Qubadlıya. Qubadlıya icra hakimiyyətindən maşın götürdüm və yolda bunları faktik olaraq gəldim ki, Murad Xanlı kəndi var. Orada bunlar yolun qırağında texnikaları yığılıb, özləri də məktəbdə oturublar. Gördüm ki, Qənizadə birinci atradım və üçüncü atradım komandiri Temurov oradadılar. İkisini də çağırdım yanıma, dedim ki, bəs hanı Xəqani Rüstamov? Dedilər, yoldaş bax, o Xəqani Rüstamov tələb edir. Deyirəm ki, bəs bu nə məhvalatdır, niyə siz boyu qaçırsınız? Dedik, boyu qaçmıyım. Biz turşuda öz mövqələrimizə dururduk. Artıq hamı çıxandan sonra görürük ki, mən qəlirdim. Mən göndərdim adam ki, görək nədir, nədir, bizə bir göstəriş verilmirdi, o adam qayıtdı ki, bütün qövbələr turşudan çıxır. Biz də Temur ilə düşdük maşından aşağı ki, Elbrus Orucu çıxıb gedir. Bu mənə qənizədə dedir ki, soracaq da ki, biz qalmışıq siz, nə çıxırsınız, deyilməsiniz, çıxmamışsınız, siz də çıxın. Deyir ki, biz kolonnanın düzü, düz ermənilərin burnunun qabağındadır, yeri rütbət elədi çıxmağa. Bir də gördük ki, Saldın kəndi də vardı, körpü var. O körpü patladırlar. Biz çıxmamış, o körpü patladırlar. Biz dedik ki, hara patladırsa, bu kətrət qalıb biz burada. Biz keçəndən sonra olaraq patladırlar. İndi deyir, mən bu şəxsiyyət buna inanmıyorum. Ki, bu əmr edib, qayıdır, deyir, bizi orada qoyduq, çıxdı, indi təzdən qayıdır, həmən başlayır. Və nə çıxardım? Kim mən şəxsiyyətim düzdür sıraya. Kim çıxardım? Elbrus Orucu. Getdik, gördük ki, orada dəstələr başsız qalıb və dindən Elbrus Orucu bizi durduqdan çıxardım. Başsız qalmıyız, bilirsiniz nə tərdə? Mən gəldim, gördüm ki, 700,
birinci və üçüncü reyd dəstələri oradadır. Altıncı reyd dəstəsindən bir şey yox. Cəmat ağırlar. Ha? Turşuda. Turşuda yox. Murad xanlıqda turşu. Ermənilərin əlindəydi. 17-si mən çatmışam oradır. Hə. 17-si, 18-i də. 18-i. 17-si mənə Şahin Müsəv dedi. 18-i mən dəqiq gələn o tarif yadımda deyil. Valla artıq 2 gün idi ki, oradan çıxmışdılar. Onda bir şeydir başa çıxıyor. Siz Murad xanlı da gördünüz çünkü. Üçüncü de reyd dəstəsi yerində. Yerində. Altıncı... Yoxdur, onu görür ki, Təqanüfdən o həlak olur. Tamam, dəstədən. Hə, həlak olub dəstədən də faktik olaraq təşkil edilir. Şimdi nasıl yaşadınız, niyə yaşadınız torsunda? Mən komandirlərlə soruşdum. Düzün desək, ondan da qabaq, mən oraya çatanda Elbrus Orucu məni qarşıladı ki, dedi ki, bu reyd dəstələri dərhal qayıtmalıdır geri. İndi maşına çıxıb getib Laçın tərəfə. Mən də komandirə yığandan sonra deyirəm buna, məsələn, niyə əmrə tabi olmuşsunuz? Deyirlər ki, şəxsiyyət belə münasibətdən sonra buna inanmır. Yəni, bu bizi əvvəlki pozisiyadan çıxardıb, onları ermənilər tutandan sonra təzən ora qayıdar. Mən bunlara qayıtdım ki, siz düzgün hərəkət edəmirsiniz. Ona görə ki, əmr var əmr. Nə oldu, nə olmadı, onu da briqada çamadır. Siz onun tabiindəsiniz, gəlin onun əmrində tabi olursunuz. Bunlar qayıtdı ki, nə siz dedik, biz də onun əmrinə inanmırıq. Ona görə ki, bizi bu oyu qarşıq. Mən komandirlərə çəkdim bir ara, dedim ki, gəlinizə də gəlin. Mən bilmirəm, nə tər istəyirsiniz şəxsiyyət, kolonya və Laçın tərəfə. Bunlar baxdı mənə, deyir, bəlkə biraz gördüm, biraz bunlar həyəcanlılıq, sakitləşir. Deyir, nə həyəcanlılıq, o vaxt gedir, qaytarın şəxsiyyəti gelir. Bunlar üçüncü troyalılar, əmr verildilər, indilər. Ya da döyüş maşınlarını və Laçın istiqamətini yox, əks istiqamətlə getirdilər. Mən maşına mindim, o icra kimi verilən maşını. Bunların dalıcı az qaldı, gedib beyin aldı mənə düşər. Sonra məcbur oldum, geçdim bu badiləyə, oradan zəng elədim, telefon icra kimi şahin müsahib ekib belə belə. Deyil dəstələri əmrə şahidi olmurlar və Elmiş Dorucunun əmri ilə qayıtmaq Laçında istəndir. Sizin də əmrinizi yerini yedirdim. Mən də əmri yerini yedirdim. Mən də Elmiş Dorucunu, ümumiyyətlə, onunla danışmaq da istəndir. Və də onda yaxşı, min vəqiqətə gəlmiyorum. Və faktiki bununla mənim oradakı olduğum, başıma gəlmiş mağazıqlarımın tamamlandı. Gəldim Yevlatlı Vətrafı məruzə elədim. Siz göstərdiniz ki, 9 may 92-ci tarixdə Şahin Musayev'in gösterişində gittiniz. Reyd dəstələrini apardınız. Bu sözünün sərəncamına. O üç reyd dəstəsini göstərdiniz ki, hansı silah fırsatla təmin olunmuşdular? Demək, üç reyd dəstəsindən birincisində silah fırsat deyəndə köhnə Ubayın Ölçülüşəyir ya da döyüş maşınları idi. Onlar faktik olaraq yararsız vəziyyətdə edilmək. Çaylar mı dediniz, Əmir Tılmaz? 5-6 idi, dəqiqədən 3 dəstəyə. 3 dəstəyə verilən. Yox, o birinci dəstənin ki, 2 dəstənin silah fırsatı yəni yoxdur. 3-cü reyd dəstəsi. Deyil, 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 deyil. 5-6 nə? Ya da döyüş maşı. BMP. Bu Bənizadən sərəncam. Bənizadən dəstəsində. Temurovla Fəqəni Rüstəmov dəstəsində o vaxtı hələ ya da döyüş maşı, ümumiyyətlə hər bir texnika yoxdur. Yüngül maşınlar vardı, o az belə şey var idi. Hatta qalmışlar. Siz ora aparana qədər? Belə ora aparana qədər yox, heç bir şey. Olur, heç tərim də keçməmiş. Aydındır. İndi Qənizadədə hansılar var idi? Qənizadədə BMP 1 və BMP 2. Demək ki, onlardır ki, BMP elə maşındır ki, onu 13 min kilometr gedəndən sonra gələk kapitan remonta göndərir. Ola hangi 15-18 ilə gələk, biraz aydın, hələsindən danışır, bu da deyil. Birinci dəstənin komandiri 5-6-5-5 var. Bəli. Hazır idi BMP-yə, hərəkət edirdi, ekipajı vardı, akvar gülləsi var mı? Ekipajı var idi, döyüşə texnika hazır deyil. Ona görə ki, texnikanın təmirə böyük ehtiyacı var idi. Planetar mexanizm power-a da deyirlər, yəni dönmə mexanizm, işləmirdi. Onları biz 2 saat ərzində hər BMP-nin güclə gücü platformaya yerləşdirdik. Minomötlərin optik nişangahları yox idi. Yox, minamöv, onlardan başqa bizə bunlara 82 mm minamövlər də vermişik. O minamövlərin... Nə qədər? Hər
red dəstəsində 3 dənə minamət vermişdir. O minamətlərin demək aktiv nişangahları olmalıdır atəş açmaqda. O nişangahlar yoxdur. Yolda döyüş maşınlarına ehtiyac olan ehtiyat hissələri yoxdur. Bir də 5 dənə piyada döyüş maşını ehtiyat hissələri yoxdur. Piyada döyüş maşınları. Deyim ki, ehtiyacı yoxdur. Yoxdur ehtiyac hissələri. Bir də 5-ci, 6-cı reyt dəstəsində verilən piyada döyüş maşınları 5 dənə BMW 2 verildi həmən axşam. Mən bilmirəm, düzdür, hansı hərbi hissədən getdi Fəqan Qırsan olaraq aldı gəlmişdi. 5 dənə piyada döyüş maşını, 2 dənə də BTR 70 verilmişdi. Mən bir də görürəm ki, BMW-lər bu BTR-ləri trosla çəkib gətirirlər Fakuskiyə, Fakuski stansiya beləcələr. Yəni, mən dedim, bunu niyə gətirirsən? Deyir, təzə maşının intasiyonu hələ xarab. Deyirəm, və nəyə tərəcəm bunu döyüş yaparsın? Deyir, yolda bəlkə remont edər. Bizim deyir, həmən BTR-lər Zəngilanda ilə qaldı. Onun üçün ki, hərəkət eləmir, biz də Zəngildir. BTR-lər hərəkət eləmir, deyir, BMW-lər. BTR-lər. BTR-lər BMW-lər. 5 geldiler, 2 BTR, 5 BMW. 5 BMW, 2 kime verilmişti? Bu 6. renk destesinde, Fergani Hüsnü'nün. İkincinin kimdi kamerada, bu kime verilmişti? İkinci renk destesi hala yığılmamıştı, o Kahramanov'un renk destesiydi. O şey istikametine gönderilmemiş. Onu sonra Maya'nın akılında gönderdi. Ben gördüm, Kerbacar'a. İlçe de getirdik kertte olmalıysa lazım o şimdiden olmalıysa kertte olmalıysa. Bizim ikinci dediğimiz yani üçüncüde, birinci, üçüncü ve altıncı. Beş deyin ve iki de deyin hansı dersi? Altıncı dersi. Altıncı dersi. Evet. Kim idi komandiri? Fegani İstanbul. Altıncı dersi mi verilmişti? Hemen altıncı dersi verildi diyelim de. O altıncı dersi. Belki altıncı dersi. Ha onda üçüncü dersi. Üçüncü derste tuş şeye çıkanan kimi? Avtomobil teknikasının ve el silahından başka hiçbir şeyler yok. Başka düşünmüyorum. Üçüncü renk destesi, Teymur destesi. Piyada döyüş maşınları artık turşuda verildi. Ayın 12'si gayrıdan gelen bir BMW'ler. Piyada 6 tane verildi, sonra ikisinin ellerinden aldı, 4'e kaldı. 6'ı verildi. Çünkü reyt destesini, amade kimiydi? Patpalkonik Teymur. Demek bu... Buyurun diyeyim. Başta teşekkür ederim. Bu 5 tane piyada döyüş maşını teze maşınıydı. İntihasız, iki onlar da ki piyada döyüş maşını moda salmaktan zaten. Ya akümülatörden istifadə edir, ya hava balonundan. Yüksək cərəyanlı hava balonundan 150 atmosfer. Nə akümülatör, nə hava balonu bu maşınlarda yoxdur. Və onları faktik olaraq buksirdən... Hansı 5 dənə gətirdilər? Bu, Fəqani Rüstamın 6-cı reyt dəstəsində verilən döyüş maşınların nə hava balonları, nə akümülatörü yoxdur. Üstəlik də ki, onun silahını döyüş vəziyyətində gətirməkdən ötəri zip tələb olunur. Onlarda zip, öyle cihazlar var. O zip də yox. Zip nədir? Zip, o piyada döyüş maşınının komplektində olan instrumentlər, lazım olan instrumentlər, onun köməklə silahı döyüş vəziyyətində gətirilməkdir. O zip yox. Adı zip deyil. Zip, hə. Faktik olaraq o piyada döyüş maşınları döyüş vəzini gətirməkdən tərə gərək hamısından heç olmursa ki, akumulator ya hava balonları olmalıdır. Ona görə ki, onu turşuya aparanda məcbur oldular onları dağın ətəyinə çıxartsınlar ki, o damaq istəyəndə onu öz kodu ilə bıraksınlar, belə kodlansın. Ayrı mümkün deyil bu damaq olaraq. Kim gözü karbüratörlü maşını akümülatörsüz kodlamak mümkün değil. Onun yerine orada zajigan var. Ama dizelli maşında zajigan davre ediyor. Olar. Onu bu kişiyle de tartıp kodluyorlar. Onu böyle gönderilenler şey değil. Katalüş brigadiyle de hardaydı o adı. Ne katalüş? BMW2'de kutuda duvar dizelli motor. O onların ben almıştım. Rişit'ten. Onların hamısı katalüş önemli değil.
Siz deyəsən BMW ilə ayrı maşını səhv salırsınız. Ya da döyüş maşını biri də bir şey demək. Qasım müəllim. Bəli. Sizin ifadənizdən belə görünür ki, faktdır ki, o hər üç reyt dəstəsinə verilmiş həm o inandırdılar, həm də o texnikalar tam yararsız istifadə. Tam yararsız deyəndə gələk onu siblə təminləndən sonra, akumulator... Yox, indi təmirdən sonra o bərpa olanlardır. Hə, onun üçün işgal eləmək olar. Hə, siz onu faktdır yükləyəndə, aparanda bunlar yararsız edir. Mən sizə özür dilerim, az qalı iki dəfə mənim bu evdən altına düşmüşdüm, onu yükləyəndə platformu. Onun üçün işləmir, mexanizm, pavarota, birinci reydəsi işləmir. Qasım mən, bilirsiniz yəni. Yararsızdır, faktik olaraq yararsız vəziyyətdə. Mən onu deməsin, yəni həmin o göstərilən münaqətlərdən, həmin o BMP-dən, BKR-dən aparıb o döyüşdə istifadə edilmək üçün yararlı idim onlar döyüş üçün. Demək, piyada döyüş maşınları yararsızdır. Bəs BTR-lər? BTR-lər kempor yararsızdır. Nə olsun mən, bax, gəlin bilirsiniz. Yararsızdır, bəli. Yəni, onlar döyüş üçün yararsızdır. Yararsızdır. Hansı döyüş maşını, hansı texnikanı siz yararlı vəziyyətdə o üç dəstənin tərkibində aparmışsınız? Elbrus Hocama təhvil verirsiniz. Siz, mən sizə gələn deyirəm, o texnikanı ora qaldıranda, mən ona dedim ki, bu vəziyyət belədir. Üstəlik, sonra qayğı gələn BMW-lər də olardı, 1-3-cü reyt dəstəsində. Mən sizə görsünə deyirəm ki, siz göstərdiniz ki, həmin texnikaları siz yükləyəndə artıq bunlar yararsızdır. Bizimdə Rəhəm Qazıyev oradan, Rəhəm Qazıyev indi oradan müdaxilə edir ki, yox, onlar sonradan yolda yararsız hala sağlanıb gəl belə buna, elə deyil. Yox, həmələr yox, işləyə müdaxilə edir. Sizcənin ifadəyə müdaxilə edirsiniz, nə demirəm ki? Mən heç müdaxilə edəməyə tam etdi, marahımda üstündən o yola qonu dönürsün, bakım üstündə öləm. Rasim müəllim, mən sualım bundan ifadədir. Həmin texnikalar, həmin o münamiyyatlar oradaki dəstələrinin təhvil alıb, yüklənib gedəndə yararsız idi. Ya yolda yararsız alıb. Onda yararsız. Onda yararsız. Artıq buradan çıxanda onlar yararsız. Onda hələ döyüşə hazırdır. Aydın. Onda elə olan halda, aparıb həmin texnikaları, həmin o silah xüsusatları siz yolda gedə-gedə təmir elədinizmi, Elbrus Hoca təhvil verənə qədər? Yəni, o vəziyyətdədir. Mən harada təmir eləyə bilərdim? Mən soruşuram, yox, sözsüz ki, yox. Yəni, necə qəbul etmişsiniz buradan, elə də aparıb təhvil verirsiniz, Elbrus Hoca. Bəli. Aydın. Bəs belə olan halda bu qədər, yəni bu gedib reyt dəstəsi kömək üçün gedir, elə deyilmi? Bəli. O vəziyyətdə artıq Şuşa işğal olunub, Laçını təhlükə gözləyir. Belə olan halda, İndi Elbrus Orcuq bu texnika, özünüz ki, ikisini yolda qoyum qaldı ki, artıq mənə maneçik qədər vaxtım alır. Bu aparıb ola çatdırılan bu nasaz texnikadan Elbrus Orcuq necə istifadə edilməli təyinat üzrə? Bu artıq sualı mənə belə verməyəsiniz, bu Şahin Musa öyrəsiniz ki, mən ona məruzə edədim. Belə ona gələndim, yəni deməlisiniz. Mən buna məruzə edədim ki, yoldaş general, bu texnika yararsızdır, mən bunu nə yaparım? Bunu demişdir Şahin. Bunu demişdir, məruzə edəmişdir. Dedi ki, Nikivo, Padaroki prüşlük, akkumulatoru prüşlük, Vazbuşni Polonu, Gizipso prüşlük. Ana, heç bir dil gəlmir. Aynen. Üçün sonra onları belə yani siz, ona... siz onların nasazlığı barəsində qərarək atmaqda məruzə etdiniz. Eşlon yola düşməkdən qaba, mən nazirliyə qaçdım və Şahin Musa məruzə elədim ki, bu texnikə yararsız. Bu atletlər döyüşə hazır deyil. Deyil, ayrı qurbanız yoxdur. Aydın. Elbrus Orucova aparıb bunları təhvil verəndən sonra göstərdiniz ki, 11-dən 12-dən keçən gündə və onundan 11-dən Elbrus Orucova çıxdı. Yox, ondan 11-dən keçən gecə mən çatdım Turşuya, birinci iki dəfələt orada və ona təhvil verdim. Yəni, təhvil verdim deyəndə mənim bu atletlərdir. Siz orada olan müddət, orada olan müddət ərzində bu sözü getdi, təzdən qayıtlı gəldi və bir neçə gün siz orada olan olsa siz qayıtlı gəldi Bakı 15-də. O müddət ərzində həmin o silahın, texnikanın ehtiyat istəyirək, onların bərpa olunması üçün müdafiə nazirindən nəsə göndərildi, onlar bərpa oldu. Onu mən dərdik deyə bilmərəm, ona görə ki, təhsil qiyabim ki, yox, ona görə ki, haradan göndərəcək onu. Mənim belə məlumatım yoxdur, nəsə göndərəcək yoxdur. Piyada döyüş maşınları hər göndərmişdir. Piyada bir, BMW bir. Ondana göndərdilər. Sonra düzünü desəm, mən yolda gedəndə gördüm ki, tank da gəlir. 5-6 dənə tank da səsə tanklar gəlirdi. O iki istəyəmətdə, daha bir mən orada yoxdur. Aydın, Rasim müəllim.
Siz göstərdiniz ki, Bruce Orucuq Şuşadan, Şuşadan daha doğrusu getdi Bakıya. Sizə belə dedilər. Mənə belə mərzudlar ki, mən onun özünü görmədim. Belə çıxı ki, faktiki harisə bir gün, gün yarın Bruce Orucuq orada olmuyor. O müddətdə siz ancaq onu əvəz eləmişsiniz. Qaydandan sonra maraqlandınızmı ki, bəs Bruce Orucuq hara gedmişsin? Bakı dedin, haradaydın, nə işləm məşğul, hara gedmişsin? Yox, qaydandan sonra, Bakıdan qaydandan sonra. Mənə yox, daha sonra da zabitlər vardı, mənə dedi ki, mən getmişdim nazirlə, görüşdüm, yəni rəhim qazirlə, görüşdüm, mənə tapışır verdi, təzə qayıtlıq. İndi onlar Laqda görüşdük, Gəncədə görüşdük, Bakıda görüşdük, bundan məlumatınız oldu mu? Yox, onu mən bilmirəm, ona görə ki, mən ondan ətrafını söhbət edəməmişəm. Aydındır, burada faktı dəqiqləşdirmək üçün, aydındır, o faktı dəqiqləşdirmək üçün sizdən bir həm qazirlə sual verir.